Hanımlar ve beyler, bu programda göreceğiniz Hams gerçeğiydi. Bütün oyananlar, karşılayın, Fira gelir. Bəli, sabahınız xeyir bütün oyananlar. Bu şənbə səhərində yenə də biz Oyan Azərbaycan. Sizinlə bərabər səhəri bizimlə açırsınızsa nə xoş bizə. Çox da sevinirik ki, bu şənbə günü sizi oyatmaq üçün məhz biz 8:00-dan ta 11-ə qədər sizinlə bərabər olacaq. Hər kəsi salamlayırıq, eyni zamanda bütün Azərbaycanımızı salamlayıram və Azərbaycanın hüdudlarından kənarda yaşayan bütün həm yerlərimə sabahınız xeyir olsun deyirəm və bütün Oyan Azərbaycan olaraq bugünkü günə sizin üçün özəl hazırlaşmışıq. Bugün neler olacak, ne hazırlamışız, qonaqlarımız kimler olacak bilmek istəyirsinizsə, o zaman səbirlə anonsumuzu izləyirsiniz. Sabahınız xeyir bütün oyananlar. Möhkəm olmaq bir günün işi deyil. Öncə özünüzü sınamalısınız. Hələ də uyğun iş tapa bilmirsiniz, o zaman iş verəni qaçırmayın. İsmail Gildən yaradılan əsərlərə maraq göstərir. Lamiyə isə komplekslərindən qurtulmağa çalışır. Sərhədsiz olmaq istəyənləri Leyla, haqqım var deyənləri isə Akşilnə tanıyacaqsınız. Şəriət məmulatlarının da buraxılma tarixi pozulub, yenidən yazılmış olur. Günların diş düşünü bəyənməyən Heydər Zirədə yemək axtardı. Bu Zirə kəndimizin söhbəti hər yanda gezir. Niyə kino komediyası haqqında danışan Fərda, Pərviz Bülbülə ilə Müşfiqin meyxana değişməsinə necə reaksiya verəcək? Ay, sən atasının qışda krasovkasını uğrayıb satan oğlan deyəsən. Mən nədim ki, ona xoş getsin, mənlə barışsın, məni əhv etsin. Həqiqətən də elə hallar olur ki, biz valideynlər məcburiyyətdən, hətta bəzi səbəblərdən öz evladlarımızı dayələrə etibar etmiş oluruq. Və bəzən düşünürük ki, dayələrin, yəni bizim onlara ötürə bilməyəcəyimiz sevgini dayələrimiz onlara ötürə bilir. Çünki valideynlər nə edir? Bir çox hallarda işləyirlər, bir çox hallarda çox məşğul olurlar və buna görə də etibar edə biləcəyi evladlarını yalnız-yalnız məktəbə qədər təhsil müəssisələridirsə, onlara da yaşı çatmırsa, hələ də qoya bilmirsə, o zaman dayələrə etibar edirik. Və hətta sosial şəbəkələrdə bir çox çaxlar da hətta yayılıb ki, dayələrin bizim evlatlarımızla kobud rəftarı. Bax, bundan sonra insan bir düşünür, yüz ölç bir biç deyirik və düşünürük ki, evladımızı hansı dayəyə etibar edək ki, ən azı bizim qədər ona sevgisini bəxş edə bilsin. Ən azı o çaxlarda gördüyümüz kobudluğu, o gördüyümüz uşaqlara göstərilən bəzi xoşa gəlməz məqamlar həyata keçirilməsin. Bu halların düz qarşısını almaq üçün bir çox evlərdə kameralar görək quraşdırılır. Elə mən də şəxsən o videoları izlədikdən sonra evimdə kameralar quraşdırdım ki, ən azı evdə nələr baş verir onu bilmək üçün. Amma düzdür, şükür Allaha yanılmadım, çünki seçdiyim dayədə də uğurlu oldu. Hər kəs bu cür olmur. Ona görə də bax, sualı sizə ünvallamaq istəyirəm ki, sizcə dayələrə etibar etmək olarmı, yoxsa yox? Bugünkü mövzumuz elə bax bununla bağlıdır. Əminəm ki, bir çox valideynlərin elə ürəyi ağrıdan parçalayan hər hansı bir sözləri olacaq ki, buyurun, bizim Instagram sosial şəbəkəmizdə oyan.azərbaycan səhifəsi sinif diyarınızdadır. Yazın gəlsin görək ki, sizcə dayələrə evladımızı etibar etməli yoxsa yox. Sualımız bundan ibarətdir və ola bilsin ki, başınızda hər hansı bir hadisə gəlibsə, o hadisəni də yaza bilərsiniz bizə. Əlbəttə, söhbət pis hadisələrdən getmir. Yaxşı bir hadisə də ola bilər ki, bəli, sırf dayəyə görə çevinirsiniz ki, məhz o dayəsinin evladınızın baxıcısıdır. Bununla da bağlı yazın, böyük məmnuniyyətlə biz də səsləndirək. Və eyni zamanda bütün işsiz olanları nəzərinə çatdırmaq istəyirəm. Bizim qısa nömrəmiz var, 9246. Ona nə edirsiniz? İstənilən mobil operatordan siz 9246-ya sadəcə olaraq iş verən sözünü yazıb göndərirsiniz. Göndərirsiniz ki, sizin işlə təminatınıza bizim iş verən tapdıq tam öz ötəsinə götürsün və sizi istədiyiniz işlə təmin etsin. Bugünkü qeymimə gəlincə isə dərin təşəkkürümü bildirmək istəyirəm. Lefon mağazasına. Lefonu mən çox sevdim. Bugün ilk dəfədir ki, onlardan qeyinirəm və nəzərinizə çatdırmaq istəyirəm ki, Lefon bir neçə yerdə var. Belə ki, mən hal-hazırda Əhmədli filialından qeyinirəm. Amma sizə tövsiyəm budur ki, Əhmədlidə, Neftçilərdə, eyni zamanda Bina Ticarət Mərkəzində yaxınlaşırıq. Siz də Lefondan özəl qeymlər əldə edə bilərsiniz. Mağazamız yeni açılıb. Odur ki, endirimlər də var. Qiymətlər isə digər mağazalardakı kimi isti deyil. Çox rahat səhərin qiymətlərimiz də var ki, siz də bu qeymlərdən yararlana bilərsiniz. Həmin olun ki, hər dəbə, hər ölçü uyğun olaraq xanımlar üçün, ancaq və ancaq xanımlar üçün özəl qeymlər var. Lefona dərin təşəkkürlər. Saçma, makyajma gəlincə isə bugünləri mən in studiyada bəzən
bəzəndim. Qızlarıma dərin təşəkkürümü bildirmək istəyirəm. Saçıma görə Nuraniyə, vizajıma görə isə Zeynəbə dərin təşəkkürlər. Əminəm ki, elə saçımın uzunluğunu da, ümumiyyətlə saç düzümü də bəyəndiniz. Çünki şəxsən mən qızlarımın əl işlərini çox bəyənirəm. Ona görə də sizə tövsiyə edirəm ki, elə şəhərimizin bir nömrəli məkanı olan İnstudiyadan siz də vaxt aşırı bəzənəsiniz, öz gözəlliyinizə bir balaca da rəng qatasınız. Əlbəttə geyimi, saçımı, düzümü tamlaşdırmaq üçün ayaqqabıya da həmişə ehtiyacım var ki, ayaqqabı tələbatımı mən yalnız və yalnız Papatya'dan ödəyirəm. Ona görə dəyərli dostum Papatya'ma təşəkkür edirəm və hər dəfə qeyd edirəm ki, yeni modellər gələr gəlməz. Çox sevinirəm ki, yeni kolleksiyalarda endirimlə təklif olunur sizlərə. Ona görə də xanımlar, siz də elə dəyərli Papatya'dan yararlanın ki, ayaqlarınız həm rahat olsun, yerişiniz isə mükəmməl. Biz isə davam edirik. Davamında isə Azər deyəcəyim, Azər, kiminlə davam edirik? Cananla möhkəm ol. Düz deyirsən, nə qədər də xanımın qaməti, düzülüşü, quruluşu, gözəl olması üçün, geyimi öz istədiyi ölçüsündə geyinməsi üçün mütləq olaraq idmanla məşğul olmalıdır və möhkəm olmalıdır. Möhkəm ol deyəndə isə əlbəttə bizim Bodybuilding Federasiyasının məşqçisi Bezcim İdman Klubunda çalışan Kənanı salamlamaq istəyirəm. Sabahın xeyir, Kənan. Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Sabahın xeyir olsun, Fira. Bugün yenə də kanalla möhkəm ol rubrikasına baxırsınız. Bugünləri mən sizə sinə üçün olan iki hərəkət göstərəcəm. Ümumiyyətlə, bu bir neçə efirlərimizdə sinə hərəkətləri göstərmişik. Lakin bugünləri mən sırf sinənin alt hissəsinə olan bir hərəkət göstərəcəm. Tez-tez çalışın sinə işləyərkən, sinənin alt əzələsinə də üstünlük verəsiniz. Yəni, işlədəsiniz ki, sinə altdan sallaq qalmayan. Onun üçün mən sizə bugünləri iki dənə hərəkət göstərəcəm. Demək, sinənin alt hissəsi üçün olan ilk hərəkətimi mən başlayıram bu cür hammerdən. Hammer adlanır, yəni sinə üçün olan hammer trenajora adlanır. Bu trenajor isə sırf sinənin altı üçün istifadə edilib. Gördüyünüz kimi iki cür əyləci var, tutan yeri var, tutacaq yeri var. Biz üst tərəfindən tutacaq. Skamyanı elə təmizləyirsiniz ki, oturacağınızı ki, siz oturarkən əllər qalsın aşağıda, yəni sinənin sırf alt hissəsi işə qoşulsun. Mən özümə 10 kiloluq çəkilər qoymuşam ilki növbədə birinci yanaşmamda. İşləyəcəm 20 say. Beləliklə, sinəni verir düz önə, əllər aşağıya bıraxılır, çiyinləri tam boşaldırıq və sıxırıq bu cür önümüzə. Beləliklə, mən ardasa 20 say bunu işləyəndən sonra çəkini artırıram. Trenajor var ki, brus adlanır. Sinənin sırf alt hissəsi üçün işləyir. Əlləri aralı tutarkən, sinəni maksimum qabağa verərkən, biz yavaş-yavaş işləyərkən sinənin altına işləyir. O insanlar kim ki, brusda öz çəkisini qaldıra bilmir, çəkə bilmir. Onun üçün bu cür trenajordan istifadə edə bilərlər. Demək, burada nə cür işləyirik? Əllərimizi qoyuruq tam qıraqlarından, yəni tutacağımızın ən uç hissəsindən. Sinəmizi veririk qabağa, otururuq, bir balaca özümüzü qabağa raxlayırıq. Sinəni veririk maksimal qabağa, dirsəklər isə açılır yana. Yavaş-yavaş açırıq əlləri yana və sıxırıq önümüzə. Və bu cür təkrarlamaqla haradasa mən işləyirəm 4 yanaşma, 15 say. Çəkini də artıra-artıra, amma şərtim odur ki, sırf 15 saydan aşağı say işləməyim. Beləliklə, siz kənarına möhkəm ol rubrikasına baxdınız. Güman edirəm ki, bugünkü məşqimizdən faydalandınız. Düzgün ediliş qaydasına mütləq riayət edin. Sağlam həyat tərzi sürün, sağlam olun. Sağ olun, növbəti efirlərdə görüşərik. Hələ də uyğun iş tapa bilmirsiniz? O zaman işverəni qaçırmayın. İsmail gildən yaradılan əsərlərə maraq göstərir. Lamiyə isə komplekslərindən qurtulmağa çalışır. Sərhədsiz olmaq istəyənləri Leyla, haqqın var deyənləri isə Akşilnə tanıyacaqsınız. Şəriət məmulatların da buraxılma tarixi pozulub, yenidən yazılmış olur. Günların diş-düşünü bəyənməyən Heydər Zirədə yemək axtardı. Bu zirə kəndimizin söhbəti hər yanda gezir. Niyə kino komediyası haqqında danışan Fərda, Pərviz Bülbülə ilə Müşfiqin meyxana değişməsinə necə reaksiya verəcək? Ay, sən atasının qışda krasovkasını uğrayıb satan oğlandı özəm. Mən nədim ki, ona xoş getsin, mənlə barışsın, məni əhv etsin. Bəli,
Həqiqətən də nə edək ki, onlar bizi barışsınlar, bizi deyir, əff etsinlər və bizimlə dost olsunlar. Bu haqda mən yox, bu haqda elə verilişimizin ikinci saatında Pərviz Bülbülə deyəcək və hələ xüsusilə Müşfiq Şahverdiyevnin özəl dəyişməsi də olacaq ki, onu ilk dəfə olaraq elə biz Oyan Azərbaycanda eşidəcəksiniz. Və bu arada hal-hazırda kamera arxasında əyləşən operatorlarımızı salamlamaq istəyirəm. Topuş, çoxdan da sənin üçün darıxmışdım, yox idim burada, bu arada səni salamlayıram. Və eyni zamanda, əlbəttə, operatorlarımız inciməsin, ilkin səni də salamlayıram. Ona görə görürsün, həmin dəqiqə kadrları dəyişdi. Və əlbəttə, Sərdar müəllim, mən heç unudaram onları. Adətən deyirik, kamera arxasında iki operator, amma nəzərə alın ki, bizim studiyamızda iki robot operatorumuz da var, yəni robot kameramız var. Amma robotlar da idarə edən robotlar deyil, canlı operatorlardır. Buradan da onları da salamlamaq istəyirəm, dəst dostlarımızı, çünki onlar da bizimlə səhəri eyni anda açılır. Ümumiyyətlə, bax, bu sastavı, bu kollektivi çox sevirəm. Siz hər dəfə efirə gəlsəz, əmin olun ki, hər dəfə sizə buradan özəl salamlarımızı göndərəcəm. Yox, rejissorumuza salam göndərməyəcəm, Sevicika. Sən bəylərə göndərdin də, biz xanımlara özəl bir təbrik olacaq. Növbəti dəfə deyərəm. Niyə? Çünki indi Azərin vaxtıdır axı. Görək, Azər nə deyir? Azər? Həmidlə özünü sına. Həmidlə özümüzü sınayaq. Necə ki, bəzən bizim rejissorumuz Sevicika pultda özünü sınayır və deyir ki, həqiqətən də mən superəm, mənim kimi yoxdur. Həmid də istəyir gəlsin, özünü sınasın. Seva, deyirəm, bəlkəm sən də özümün məkanını verəsən, bir həmidə baxaq görək ki, o işləyə bilər sənin vəzifəndə, yoxsa yox. Amma deyirəm, yox, eləməyək. Çünki əminəm ki, sonra Oyan Azərbaycan çox bərbat bir vəziyyətə qalacaq. Gəlin görək, bu dəfə Həmid nə edib, hansı vəzifədə özünü sınayıb. Çox maraqlı bir emalatxanadayım. Bu dəfə biz sənətlə məşğul olacaq və bu sənətdə də mənə kömək olacaq usta Şirzad bəy. Sabahınız xeyir. Deməli, bugün biz nədən başlayacaq, nə edəcək? Yəni, ən asan olan başa gələn bir şey xahiş eləmişəm sizdən. Bu ən tez başa gələn bir işdir bu. Sizin yəqin ki, tələbələriniz çoxdur. Səbirli, səbirsiz, hamısı olur. Neçə günə qovlurlar və ya qalanlar necə qalır? Kim ki, səbirlidir, dözəyir, söz-söhbətdir. Axıracan qalır. Hər kimsi, o kişi kimi dözdə axıracan qaldı. Ancaq çoxları çıxıb gedirlər, qalmırlar. Bu belə işdir ki, hər adam bacardıq iş deyil. Təbii ki, səbir və qabiliyyət lazımdır. Səbir lazımdır, bəli. Adam var ki, 2-3 günə götürür bu işi. Adam var ki, illərlə işləyir, alınmır. Alınmayandan sonra da getməyə məsləhətdə gedib özünə bir işi güc tapar. Birinci nəyirik ilk olaraq? Nədən istifadə edirik, hansı alətdən? Damarın... taxtanın üzərində olan damar deyək. Bunu otağa çıxarmaq üçün düz işgəlmə bunu döyüb həmin bu vəziyyəti almalı su. Taxta tam hazır vəziyyətdə belə verilir artıq boyamaya. Belə etsək də, rəng sazan. Bu hazırdır bugünlük? Hazırdır. Amma bu, buna oxşamır axı. Günün sonunda, təbii ki, sizin köməkliyinizlə oldu. Məndən ümumiyyətçi oyma çalınlar yoxsa yox? Alınar, biraz çalışsınız, alınar. Usta, sizə təşəkkür edirəm. Çox sağ olun ki, az da olsa bu sənəti öyrədə bildiniz. Təbii ki, bu sənəti öyrənmək üçün sizin kimi insan öz ömrünü belə deyək həsr eləməlidir bu sənətə. Mən isə öz arxamda peşələri belə deyək, çinimə yığa-yığa gedirəm. Bütün oynanlar üçün daim özünü sınayan mən Həmid və bizim Vüsal Həşimov. Nə soruşub, yenə də bilmirəm bu Pərviz o qədər ürəkdən ifa edir ki, o qədər ürəkdən sevgisini istəyir ki, aman Allah, ola bilməz ki, sevgidən kəsir qalıb. Buna özündən öyrənərik studiyamıza gələndə. Amma əlbəttə ki, Pərviz tək olmayacaq, Pərviz Bülbülü ilə bərabər. Niyə kino komediya filminin baş aktorları eyni zamanda nəzərinizə çatdıracam ki, Müşfiq Şahverdi və Fərdə Xudaverdiyev olacaq. Ona görə onlarla bərabər biz özəl bir efir planlayacaq. Mövzumuza gəlincə nəzərinizə çatdırmaq istəyirəm ki, bugün biz
sizə dayələrlə bağlı sual ünvanladıq ki, sizcə dayəyə övladımıza etibar edə bilərik mi, yoxsa yox? Sualın cavabını isə əlbəttə ki, oyan.azərbaycan Instagram sosial şəbəkəsində cavab verməyinizi sizdən xahiş edirik. Amma indi isə bütün işsiz olanların nəzərinə, belə ki, bizim Oyan Azərbaycanda iş verən rubrikası fəaliyyət göstərir. Əgər siz hələ də işsizsinizsə, o zaman mobil telefonlarınızı alırsınız əllərinizə, mesaj bölməsini açırsınız və 9246-ya SMS-lə iş verən sözünü yazıb elə indicə göndərirsiniz ki, bizim iş verən tapdıq, sizi də tapsın və sizin kimi digər bizə müraciət edən insanları da işlə təmin etsin. Hal-hazırda sizin qarşınızda iş verən tapdıqdır. Gəlin görək, bu həftə iş verən tapdıq kimləri işlə təmin edib. İşləmək arzusunda olanlar yenə də arzularını hədəfə çevirib, üst tutdular 2x2 proqramına. İlk müsahibim 30 yaşlı Ruslandır. Ruslan mühafizə işində nə az, nə çox, düz 13 il iş təcrübəsi var. Ailə başçısı olan Ruslan ailəsi üçün hər işə razıdır. Mühafizə, sürücü və yaxud da ofis meneceri, yəni təcrübəm var, kollektivlə işləmişəm. İş üçün müraciət edənlər sırasında Əminə xanım da var. Əminə xanımın sevdiyi iş olarsa, az məvacibə də qani olacağını bildirdi. Optikada işləmişəm, aptekdə işləmişəm, amma mən hal-hazırda işləməməyimin səbəbi saada görə də, saat elə bil ki, 5-ə kimi istəyərəm olsun, iş vaxtım 4-ə kimi, 5-ə kimi olsun. Hansısa bir özəl klinikada tibb bacısı istəyərəm işləmək. Zahir bəy isə uzun müddətdir sürücü və mühafizə kimi işləyib. O, minimum maaşla perspektivli iş axtarır. Yaşım 37. Əvvəl işim vardı, mühafizət işləmişəm, sürücü işləmişəm. Hazırda da onunla bağlı müraciət edirəm. İş üçün müraciət edən digər dostlarımız da kamera qarşısında öz istəklərini bildirdilər. Hər hansı bir şirkətdə, dövlət müəssisəsi və özəl müəssisələrdə kəlgüzallıq işləri ilə bağlı vakansiyalar olsa, yəni işləyərəm. İxtisasçı mühasibəm, iqtisasçıyam mühasib. Yəni, ixtisasımdan nə bilim, ucu yaş yəqin keçər. Çünki kiçik uzun müddət ixtisasımdan işləmirəm. Belə sürücü yapsam. Siz də hələ işsizsizsə, o zaman bizə müraciət edin. Çünki 2x2-də iş tapmaq ilə 2x2 qədər asandır. İsmail gildən yaradılan əsərlərə maraq göstərir. Lamiyə isə komplekslərindən qurtulmağa çalışır. Sərhədsiz olmaq istəyənləri Leyla, haqqın var deyənləri isə Akşilnə tanıyacaqsınız. Şəriət məmulatlarının da buraxılma tarixi pozulub, yenidən yazılmış olur. Günların diş düşünü bəyənməyən Heydər Zirədə yemək axtardı. Bu Zirə kəndimizin söhbəti hər yanda gezir. Niyə kino komediyası haqqında danışan Fərda, Pərviz Bülbülə ilə Müşviqin meyxana değişməsinə necə reaksiya verəcək? Ay, sən atasının qışda krasovkasını uğrayıb satan oğlan deyəsən. Mən nədim ki, ona xoş getsin, mənlə barışsın, məni əhv etsin. Ay Pərviz, deyirəm, işin çox ağır olacaq. Nə edəcəksə mənim üçün bilmirəm ki, mən sənin bütün günahlarımı bağışlayayım. Bax, bunu artıq elə efirimizin ikinci saatında biləcək. Çünki səndən çox dilli dilavər deyir, məlumatlarım var. Hər birində əlbəttə ki, canlı yayımda elə efirdə izləyicilərimizə çatdıracam. Və əlbəttə ki, məni bu baxımdan tək qoymayacaqlar. Dostlarımla bərabər olacaq. Müşfiq Şahverdi və Fərdə Xudaverdi ilə bərabər özəl bir gün keçirəcəyik ki, bu günə də sizin hər birinizi dəvət edirəm ki, qoşulasınız. Eyni zamanda nəzərinizə çatdırım ki, mart ayının 16-dan etibarən ölkəmizin bütün kinoteatrlarında Niyə Kino Komediya filminin təqdimatı keçiriləcək. Həmin təqdimata bilmirəm indi biletlə gələcəklə yoxsa yox. Yəqin ki, gəlməyəcəklər. Mən Fərdə ilə Müşfiqi tanıdığım qədər unudacaqlar. Mənə xüsusi dəvətnamələrimi gətirsinlər. Ona görə də buradan efirdən olaraq salamlarımı göndərəcəm. Amma əlbəttə ki, 16 mart 16-sı mən də iştirak edəcəm. Bütün Xəzər ailəmiz iştirak edəcək. Sizi də dəvət edirik ki, iştirak edəsiniz bizim tədbirimizdə və daha sonra mart 16-dan etibarən bütün kinoteatrlarda biletlər var. Artıq siz də gedib izləyə bilərsiniz. Azərbaycanın kinematografiya sahəsinə dəstəyimizi əsirgəməyək. Çünki bizim aktorlarımızın, bizim alqışlarımıza və dəstəyimizə həmişə ehtiyacı var. Biz isə davam edirik. Oyan Azərbaycanın növbəti qonağı görək kim olacaq? Bunu mən yox, bunu mənə Azər deyəcək. İsmaillar Peşəkar.
Siz deyirsən, elə aktorlardan, peşəkarlardan söhbət düşmüşkən, niyə də biz İsmail'a salamlarımızı yetirməyək və eyni zamanda qeyd edək ki, İsmail hər dəfə olduğu kimi xüsusi peşəkarlar axtarır. Bu səfər qəhrəmanı kimdir bilmirəm, amma bircə onu bilirəm ki, Oyan Azərbaycan otağı İsmail hər çəkilişdən gələndən sonra özəl hədiyələrlə bol olur və buna görə də İsmail sənə və sənin çəkdiyin bütün peşəkarlara dərin təşəkkürümü bildirmək istəyirəm. İndi isə sırada İsmail'la peşəkar. Salam Oyan Azərbaycan izləyiciləri, mən İsmail, peşəkar rubrikası ilə sizinləyəm. Bu dəfəki qəhrəmanımız cildən müxtəlif əl işləri hazırlayır. Gəlin onu daha yaxından tanıyaq. Maraqlıdır. Nicar Kazım uşaqlıqdan mı bu sənəti seçib? İlk xatirələrim hətta rəsim çəkməklə bağlıdır. Yadıma gəlir, uşaqlıqda ilk mətbəxtdə otururdum, qabağımda ağ vərək şəkil çəkməyə çalışırdım insanları. Alınmırdı, məyus olurdum. Anam da həmişə deyirdi ki, bu çox çətindir, təbiətdən başla. Amma mən yəni də öz bildiyimi eləyirdim. Sonra yadıma gəldi ki, biz kənd evində böyüdüyümə görə bizim həyətdə gil var idi. Ondan başlayırdım çaşqalar düzəltməyə, başqa bir şey, taxsı qablar düzəltməyə, amma pişirməyə yeri olmadığına görə hamısı günün altında qururdu, sonra da palçıq olub yedirdi. O vaxtdan gillə məşğul olmaq həvəsim var idi. Bu həvəs orta məktəbin əmək dərslərində də onu yaşıdlarından fərqləndirirdi. Bu arzusu isə onu gələcək uğurlara sövq edirdi. Rəsm sərgiləndə iştirak edirdim, üçüncü yerlər tuturum, ikinci yer tuturdum. Belə, amma çox təəssüf ki, getmədim dalıyıcan, rəssam olmaq istəyirdim, amma olmadım. Ailəsi onun həkim olmağını istəyirdi. Amma buna baxmayaraq, Nigarın hobbisinə də hörmətlə yanaşırdılar. Buna görə də balaca həvəskar özəl qabiliyyətini inkişaf etdirməyi hədəf seçir. Valideynlərim də əlbəttə ki, narazı idilər ki, hobbi ki, məşğul, amma bu bir sənət deyil. Amerika şünaslığa daxil oldum, tarix fakültəsində, Amerika özü mütəxəssis. Nigar bir müddət incə sənətdən uzaqlaşıb, fərqli-fərqli işlərdə çalışır. Lakin çox keçmir ki, qəhrəmanımın içindəki yaradıcılıq eşqi onun yenidən sevdiyi sənətə qayıtmasına səbəb olur. Layihə ağlıma gəldi, Yaşıl Əmalatxana layihəsi. Ki, belə bir məkan olsun ki, hər kəs həvəsli, mənim ki, həvəsli peşəkar olmaq insanına gəlib burada məşğul ola bilsinlər. Hər şey olsun orada, yəni gilindən tutmuş, boyasından tutmuş, sapından tutmuş, hər şey olsun. Kim istəyir, nəyə istəyir, gəlib burada məşğul olsun. 3 ay davam elədi bu layihə. Tamamilə pulsuz bir məkan idi, tamamilə pulsuz iştirak var idi orada. Kim istəyirdi, gəlirdi orada, incisətlə məşğul olurdu. Bu layihəyə davam etdiyi müddətdə Nigar polimer gildən əl işləri hazırlamaq bacarığını daha da təkmilləşdirir. Onun gördüyü işlər isə ətrafdakı insanların marağına səbəb olur. İnsanlar hamısı xoşlarına gəlir, maraqlanır da çox gözəldir və hətta sifariş eləməyə başladı, almağa başladılar. Hətta bir Yunan professor var idi, Afinadan gəlmişdi qonaq kimi, onu mənim bir universitetdən bir müəlliməm gətirmişdi onu. O da bir şey aldı, apardı özündən, çox xoşuna gəlmişdi, bu çox mənə gözəl bir həvəs verdi, təkəm verdi. Qəhrəmanımın gildən hazırladığı ilk işi isə... İlk işim Vincent Van Gogh-un əsəri idi. Onun Starry Night əsəri var, Ulduzlu Gecə, çox sevirəm o əsəri. O əsəri uyğun qolbaq, sırığa bir də ki, boyunbağı düzəltmişdim. Sırğaların incəni taxıram, ən çox sevdiyim bəlkə də bəzə yaşayam odur. Ən çətin düzəltdiyiniz əl işi hansı olur? Ən çətin bu vaxta kimi düzəltdiyim əsər yenə də Vincent Van Gogh-un Ulduzlu Gecəsi idi. O necə dəftər üzüydü, dəftər öz böyük dəftər idi. Onu, bütün, mən də ki, onu işləyənə çox nazik sap kimi yayaram, o çox uzun bir məsələdir. Və bütün o əsər o nazik saplarla düzəltmək, bu nə boyun dəftər idi, çox çətin idi. Neçə gecə vaxt getirdim onun üzərində, amma axırda elədim və çox da keçin gəlmə. Material və alətlərin azlığı ilə bərabər həddindən çox vaxt sərfiyyatının olması isə bu sənətin özünə məxsus çətinliklərindəndir. Handmade, yəni əl işləridir bu. Hər bir işin üzərində 10-12 saat vaxt itirirsən. Bu işdə qəhrəmanıma xaricdəki dostları və həmkarları kömək əlini uzadır. Nigarın arzusu... Bir gündəki istədiyim kimi beynəlxalq arenada bəlkə də məşhur polimer gil ustalarından biri oldum. Ona mən səmimi qəlbdə inanıram və bu üzərində işləyirəm indi. Bütün oynanlar üçün İsmail Quliyev və Emil Hadiyev. Az qalır insanı danışdırsın Mənim sevgilimsə küsüb mənlə Biri bizi lazımdır barışdırsın Düşünürəm ki, barışdırmaq üçün heç kəsə ehtiyac yoxdur. Bu da düzələr deyərik, çünki düzələri Düzələrdən söhbət düşmüşkən, Azər. Lamiyə ilə düzələr. Bəli, elə hər şey lamiyə ilə düzələr deyil. Küsmüsünüzsə, əmin olun ki, bizim lamiyə də buna bir çarə tapacaq. Amma indi nəyə çarə tapır bilmirəm. Gəlin elə birlikdə, lamiyə ilə birlikdə düzələri izləyək.
Psixoloji komplekslər nədir? Bu cəmiyyət tərəfindən boynumuza qoyulmuş və ya elə özümüzün uydurduğu məhdudiyyət və çərçivələrdir. Bu həyəcanlı düşüncələr gün ərzində və ya çox vacib bir məqamda bizə mane olur, dilimiz tutulur, sıxılırıq və yaxud da hər hansı bir görüş zamanı özümüzə inamımızı itiririk. Bütün bunlardan qurtulmaq və həyatınızı müsbət mənada kökündən dəyişmək istəyirsiniz, o zaman bizi izləyin. Biz sizə bunu düzgün formada necə etmək lazımdırsa onu öyrədəcəyik. Əksər komplekslərimiz uşaq yaşlarından bizi müşayiət edir. Hər hansı ehtiyatsız söz, böyüklərin xoşa gəlməz hərəkəti yaddaşımıza həkk olur və vaxt keçdikcə daxilimizdə qorxu kimi formalaşır. Güzgünün qarşısında özünə saatlarla tamaşa edən balaca bir qız təsəvvür edin. Onu güzgünün qarşısından qoparıb, dərslərinə yönətmək istəyən anası yaxınlaşıb söyləsə ki, o çox kifirdir və güzgü ona heç nəyə kömək edə bilməz, bu həmin qızcığaz üçün ömürlük psixoloji travmaya çevrilə bilər. Böyüyəndə isə həmin qız natamamlıq hissindən əziyyət çəkəcək. Bəzən böyüklər özləri belə fərqinə varmadan uşaqlarda onların bütün həyatını körləyə biləcək komplekslər inkişaf etdirirlər. Həyatımızı zəhərləyən problemlərə peşəkar yardım qədər gözəl heç nə yoxdur. Psixoloqa müraciət etməyə qorxusu isə daha bir kompleks növüdür. Mən elə düşünürəm ki, siz köhnə problemlərə daha birini əlavə etmək istəməzsiniz. Gənclərin özləri görürsünüz ki, etiraf edirlər ki, onların hansısa kompleksləri var və bu komplekslərdən azad olmaq istəyirlər, xilas olmaq istəyirlər. Ümumiyyətlə, bütün komplekslərin kökü çox hallarda gedir insanın uşaqlığına dirənir. Ən düzgün müalicə vaxtında aparılmış profilaktikadır. Ona görə də gərək valideynlər, ətraf çevrə, bütün yetkin insanlar bilsinlər ki, uşağa vaxtsız, yersiz, qeyri-düzgün deyilmiş hər hansı bir söz onun gələcək həyatında ciddi komplekslər yaratmağına gətirib çıxara bilər. Yeri gəlmişkən, insan planetdə yeganə canlı varlıqdır ki, kompleks hissini yaşayır. Komplekslər hətta ibtidai insanlarda mövcud deyildi. Bu, bir çox psixoloqlar və alimlər tərəfindən sübuta yetirilmişdi. Müasir dövrdə insanların uğur qazanmasına mani olan ən başlıca amillərdən biri məhz komplekslərdir. Komplekslərin yaranmasının daha bir səbəbi bizim qorxularımızdır. Məsələn, nəyisə yanlış edəndə ətrafdakıların gülüş obyektinə çevrilmək qorxusu. Daxili azadlığınızı hiss etməyə çalışın və heç kimin fikrini ciddiyə almadan doğru və vacib hesab etdiyinizi həyata keçirin. Ola da bilər, bu o qədər də asan yol deyil. Lakin yalnız bu halda siz həyatda nəyəsə nail ola bilərsiniz. Qədim şərq müdrik fikri var. Əgər bu yolla getmək sizi qorxudursa, əmin ola bilərsiniz ki, yeganə düzgün yol elə məhz budur. Bəzən görürsünüz ki, nalayıq bir hərəkət edirlər. Bəzən görürsünüz ki, biədəb bir sözlər səsləndirirlər. Öz aləmində elə hesab edir ki, bunu eləməklə özünü kompleksiz biri kimi görsədir. Ancaq analiz eləyəndə, psixoloji konsultasiya zəminində başa düşürük ki, əksinə, bu, onun daxilində ən böyük kompleksdən xəbər verir. Başlanğıc üçün həyatınızdakı bütün xoşa gəlməz anları xatırlamağa cəhd edin. Fərqi yoxdur, siz günahkarsınız və ya sizə elə gəlir. Özünüzü bağışlamağa və bütün günahları buraxmağa çalışın. Ağır xatirələrlə yaşamaq lüzum yoxdur. Axı həyat davam edir. Komplekslərdən qurtulmağın daha bir yolu qarşı tərəfdən heç nə ummadan ona kömək etməkdir. Bunu etsəniz, sizə hörmət etməyə və tərifləməyə başlayacaqlar. Tərifi isə qəbul etməyə bacarın. Psixoloqlar qeyd edirlər ki, bu halda insan daha güclü olur, özünü qiymətləndirmə səviyyəsi artır və avtomatik olaraq komplekslərin səviyyəsi aşağı düşür. İnanın mənə, yer kürəsində yaşayan elə bir insan yoxdur ki, onun mənfisi müsbətindən çox olsun. Və düzgün psixoloji analiz eləyəndə baxırıq ki, o mənfi bilinən şeylərin bir çoxu ümumiyyətlə mənfi deyil. Bir hissəsi isə hətta müsbətdir, biz onu mənfi kimi qiymətləndiririk, yenə də subyektiv. Çünki hər bir insan həyata öz subyektiv baxış bucağından, öz pəncərəsindən, öz eynəyindən baxır. Çox heyif ki, qar kraliçasının güzgüsü kimi o eynəklər də bəzən əyri görsədir bizə həyatı. Yatmazdan öncə gün ərzində baş verən ən yaxşı hadisələri yadınıza salın və ya uğur gündəliyi tutub hər axşam gün ərzində əldə etdiklərinizi ora qeyd edin. Ən əsası indiyə kimi etmədiklərinizi edin. Bu, sizə cəsarət və özünə güvən hissini bəxş edəcək. Sərhədsiz olmaq istəyənləri Leyla, haqqın var deyənləri isə Akşilinə tanıyacaqsınız. Şəriət məmulatların da buraxılma tarixi pozulub, yenidən yazılmış olur. Günların diş düşünü bəyənməyən Heydər zirədə yemək axtardı.
Bu zira kendimizin söhbeti her yanda gezir. Niye Kinaka medyası hakkında danışan Ferda, Perviz Bülbül'e ile Müşfik'in meyhana değişmesine necə reaksiya verecek? Ay sen atasının kışta krasofkasını uğrayıp satan oğlandı özüm. Mən nedim ki ona hoş geçsin, mənlə barışsın, məni əhv etsin. Bəli, bütün bunlar bugün Oyan Azərbaycanda canlanacak, elə sizin gözünüzün karşısında. Ama indi ne olacak? Bunu elbette ki Azər deyəcək. Qəbulumuzdur. Biz Azər bugün qəbulumuzdur ve bugün qəbulumuzda Kənd Təsərrüfatı Nazirliyi Heyvandarlığın İnkişafı Şöbəsinin müdürü Qalib Əbdüləliyevdir bizimle beraber. Hoş gelip səfa getirmişsiniz Qalib Bey. Bu günləri biz çok güzel bir mövzu etrafında danışacağım. Elə eyni zamanda mən də elə bilmək istəyirəm ki, ümumiyyətlə, Qarabağ atı cinsinin damazlıq özelliğinin korunması üçün ve inkişaf etdirilməsi üçün elbette ki, bu istiqamətdə bugünə kimi nə kimi tədbirlər görülüb. Çünki bilirik ki, bizimdir və bir çox mənfur düşmanlarımız da belə bu atı öz adına çıxarmaq istəyib. Amma elə özümüzünküdür. Bax, bunun istiqamətində nə kimi işlər aparılır? Düzün qeyd elədiniz, Qarabağ atı cinsi Azərbaycan xalqının yetiştirib dünyaya bəxş elədiyi bir at cinsidir. Mən qısaca bir tarixi ekskurs kimi bir neçə şeyleri qeyd eləmək istəyirəm. Ümumiyyətlə, Azərbaycanda atçılıq bizim eramızdan əvvəllərə gedib çıxır atçılığın tarixi. Yəni, Cəlilabad rayonundakı Əlikö Məktəbə qazıntıları arxeoloji abidəsində məlum olunub ki, bizim eradan əvvəl 5-ci, 4-cü əsrlərdən ibarət atçılıq Azərbaycanda olub. Və at həmişə məişət formalaşdıqca, təsərrüfat inkişaf elədikcə, əhali artdıqca bütün zəhmətkeşlərin ən yaxın silahdaşı, əməkdaşı olub. Buna görə də at digər heyvan növlərinə fərqli olaraq həmişə xüsusilə məhəbbətlə sevilib və diqqət mərkəzində olub. Ancaq 17-ci əsrdən başlayaraq Qarabağ atı cinsi bir cins kimi formalaşdırmağa başlanılıb. Bu daha çox bağlıdır Şuşa xanı Pənaxanla və ondan sonraki xan İsmail xanla. O dövrdə Şuşada, Xankəndində, Xocavənddə, Bərdədə, Laçında çoxlu yerlərdə atçılıq zavodları adlanan, yəni zavod ona görə adlanırdı ki, bu bir növ yetişdirmə seleksiya ilə məşğuldur. Düzdür, seleksiya özü dərin bir elmdir, ancaq bu cins xalq tərəfindən sevilib və yetişdirilib. Sovet hökumətinin başlanıcında da bu cins artıq formalaşmışdı, məlum idi, buna çoxlu diqqət yönəlib. Xüsusə başqa-başqa yerlərdə o vaxt dövlət at tövlələri deyirdilər, yəni damazlıq atlar saxlanılıb. Burada da əsasən Qarabağ atları saxlanılıb. Onu deyim ki, Qarabağ atları başqa cinslərin də formalaşmasında istifadə olunub. Xüsusən təmizqanlı İngilis atının, Ərəb atının, Kabardin atının və s. Bu atın nəsli Nesey at cinsi deyilən bir cinsə gedib çıxır ki, sonra bunun bir qolundan Qarabağ atı inkişaf edib formalaşdırılıb. Başqa bir qolundan Türkmen xalqının yetişdirdiyi Axaltəki atı formalaşıb. Bunlarda bir genetik qan qohumluğu var və sözsüz ki, bu da bizim etnik türklük olmağımızdan əlaqədar. Gözəl atlardır amma. Təbii ki, gözəl atlardır. Həqiqətən gözəldir və hər kəsdən də seçilir və eyni zamanda düzdür, çoxdan bir, hatta 4 il, 5 il bundan öncə Qarabağ atını şəxsən görməyə və onun üzərində diləkləşib sürməməyə də nəsib olmuşdur. Və hətta indi bayaq bizim redaktorumuz deyəndə Sərvər deyim, böyük məmnuniyyətlə yenidən həmin o illərə qayıtmaq, düzdür, vaxt etibarilə vaxtım olsa böyük məmnuniyyətlə atçılıqla da məşğul olmaq istəyirəm. Çünki insanın sağlamlığı üçün nə varsa idman da var, amma bu da elə idman gündəlik zövq almaq üçün, bəli. Bu Qarabağ atlarının cins tərkibinin yetişməsində ağdamazçılıq təsərrüfatının müstəsna rolu var. Təsərrüfat SSRİ hökumətinin qərarı ilə 1948-ci ildə, Azərbaycan hökumətinin qərarı ilə bundan bir il sonra 49-cu ildə yaradılıb və ümumiyyətlə bu Qarabağ atı cinsinin təsərrüfat kimi formalaşmaq hazırlığı 1946-cı ildən başlayır. Elə siz sözdə qüvvə, cənab prezidentimiz İlham Əliyev də bu yaxınlarda elə sərəncamı ilə sırf atlarımızın elə səhv etməmsə ağdama atçılıqla bağlı pul ayırdılar oraya ki, məhz sərəncam da imzaladılar ki, bizim bu atçılığımızın, yəni Qarabağ atının məhz inkişafı üçün, artırılması üçün və qorunması üçün əlindən gələnə edilsin. Sərəncamda nələr var idi, nələrdən söhbət düşürdü və nə edəcək? Doğru qeyd edirsiniz, cənab prezidentin bütün sahələrdə olduğu kimi atçılıq da, o cümlədən də Qarabağ atçılığı da diqqətdən kənarda qalmadı və xüsusi diqqət yönəldilib ki, bu atların damazlıq özəyinin qorunub saxlanılması, yetişdirilməsi, müxtəlif istiqamətdə hazırlanma istiqamətində tədbirlər həyata keçirilsin. Artıq 3 ildir ki, bu tədbirlər davam edir və yaxın gələcəkdə biz Ağdam atçılıq təsərrüfatının çox müasir yeni kompleksinin açılışında iştirak edəcək və bu atçıların ixtiyarına verəcək.
Eyni zamanda qeyd eləmək istəyirəm ki, bu Qarabağ atları Ağdamaçılıq təsərrüfatlarının kollektivinin fədakarlığı nəticəsində qaçqınçılıqdan xilas olub və hazırda o təsərrüfat bizim işğal altında olan yerlərdədir. Biz ümid edirik ki, işğaldan azad olduğunda tezliklə bu atlar da öz doğma yerlərinə qayıdıb və orada da yetişdiriləcək. Ancaq indiki dövrdə bu damazlıq seleksiyası şeylərdir ki, bu gerek bir zəncir kimi düzülsün və qırılmasın. Bəli. Və cənab prezidentimiz çox vaxtında bir qərar qəbul etdi ki, buna xüsusi diqqət yönəlsin. İndi hazırda bizim imkanımız var ki, həm Qarabağ atlarını yetişdirmək üçün aromatçılı kompleksi istifadəyə verilsin və eyni zamanda bizim digər at, milli at cinsimiz olan dilbaz atlarını da yetişdirilməsi üçün müvafiq infrastruktur işləri Ağstafa rayonunda yerinə yetiriləcək. Çox gözəl, yəni sevinirik bu uğurlarımıza və hətta onu qeyd etmək lazımdır ki, mütləq olaraq ki, Qarabağ atı nadir at növlərindəndir. Və bəli. Hətta Asiyada, eyni zamanda Qafqazda da ən qədim at cinsinin növü kimi seçilir. Bəs bu at cinsi hansı özəlliklərlə seçilir? Buğulan özəllikləri bunun nədir? Bir neçə, bir neçə xüsusi özəllikləri var ki, bu başqa atlara məxsus deyil. Məxsus deyil. Bunun birincisi, bu atda bədən quruluşu o qədər mütənasibdir ki, hansı vəziyyətdə yerisə də mütləq ağırlıq mərkəzi eyni nöqtədə qalır. Hı-hı. Bu əvvəllər imkan verirdi ki, deyək ki, dağlıq şəraitdə bir sərt dağ cığırı ilə getdikdə sərbəst yerisin və hazırda idman məqsədi ilə istifadə olduqda qaçış anında tez manevr etmək, tez dayanmaq, dönmək bu xüsusiyyətlərə malikdir. Atın bədən quruluşunda xüsusi özəlliklər var. Məsələn, dırnaqları həddindən çox möhkəmdir. Həm də yığcandır. Eyni zamanda bu demək onurğa sütununun cidovluq nahiyəsindən geridə sanki yəhər üçün bir yer ayrıca bir quruluş formalaşıb burada. Ondan sonra bu atda çox möhkəm tolerant sinir sistemi formalaşıb və bu da imkan verir ki, at öz sahibinə çox sadiqdir. Yəni kiçik bir uşağı da adət etdikdə bu at ondan çox mehriban davranır. Başqa atlarda məsələn təpiklə vurma, dişləmə, belə-belə şeylər olursa bu at öyrəndiyindən sonra sahibində bu şeylər rast gəlmir. Bax bu atı sevdirib və eyni zamanda bu cənubda yaşamağa formalaşmış bu atın dəri quruluşu var. Dərisi çox incədir. Tükləri sığarlı və parlaqdır və xüsusi bir gözəllik verir. Kənardan baxanda da adam zövq alır bu atdan. Bax bu digər at cinslərindən fərqli olaraq Qarabağ atında qismət olan bir elə siz sözlü qüvvət söhbət atlardan düşmüşkən vaxtıykən elə Osmanlı vaxtından da ən özəl hədiyə istər xanımlara istər bəylərə at olub həmişə. Kitab və at. Bu ən çox sevilən hədiyələrdən bilir. Hətta siz uşaqlardan söhbət atdınız. Evlad körpələrə də körpəlikdən at hədiyə edirdilər ki və o da artıq o vətənpərvərlik hissini mi, doğmalıq hissini mi, o insanla mehribançılıq hissini məhz atdan öyrənirdi. Demək ki, həqiqətən də at bizim ən yaxın dostlarımızdan biridir. Ən yaxın dostlarımızdır. Bəli, indiki dövrdə baxmayaraq ki məsələn, at deyək ki, təsərrüfat əhəmiyyəti kimi, nəqliyyat vasitəsi kimi istifadə olunur. Ancaq hazırda Ağdam atçılıq təsərrüfatından başqa bizim çoxlu özəl at sevərlər var ki, çox sevə-sevə bu cinsi qoruyub saxlayırlar. Və sözsüz ki, gələcəkdə indi biz hazırda Kənd Təsərrüfatı Nazirliyində bütün atçılığın, o cümlədən də Qarabağ atçılığının inkişaf elətdirilməsi üçün bir strateji yol xəritəsi hazırlanır. Artıq elektron kənd təsərrüfatı sisteminin tərkibində atların qeydiyyatına başlanılır. Və bu yaxın günlərdə də, yaxın vaxtlarda da Qarabağ Ağdamaçılıq kompleksi istifadəyə verildikdən sonra bunun damazlıq özəyi kimi olacaq həmin təsərrüfat. Ancaq bütövlükdə özəl atçılar, atsevərlər də kənarda qalmayacaq. Necə ki, bu milli də hamıya məxsusdur, o cürdə inkişaf eləyəcək. Və bildiyimizə görə də fermerlər də buna çox maraqlıdırlar, atların qeydiyyata alınmasına, düzdür mü? Təbii ki, təbii ki, bu proses artıq başlayıb, elektron qeydiyyat prosesi gedir. Yəni, müasir dövrdə biz müasirdə yanaşma tətbiq eləməliyik. Seleksiya qeydiyyatı sevir, seleksiya hər gün izlənilməni sevir. Onun görə də mən hesab edirəm ki, bizim indiyə qədər olan uğurlarımız bundan sonra da davam edəcək. İnşallah, uğur arzulayıram sizə. Çox sevindim bugün sizinlə bərabər efir aparmağa maraqlı məlumatlar verdiniz. İnşallah növbəti efirlərdə sizinlə mütləq yenə də görüşəcəyik. Və bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, bugünləri bizim qonağımız Kənd Təsərrüfatı Nazirliyi Heyvandarlığın İnkişafı Şöbəsinin müdiri Qalib Əbdüləliyev idi bizimlə bərabər. Biz isə davam edirik və davam edirik dəyərli dostumuz Saloğlu ilə bərabər. Nəzərinizə çatdıracağım ki, Saloğluda yeni möhtəşəm kampaniyalara start verildi. Bu kampaniya nədən ibarət?
ibarətdir. 1590 manata siz eyni anda yataq otağı, qonaq otağı, yumuşaq divan, kreslo dəsti, jurnal masası, müxtəlif hədiyələr hamısı birlikdə cəmi 1590 manata olmaqla Saloğlu'dan əldə edə bilərsiniz. Qiymətə gəlincə çox mükəmməl bir qiymətdir. Əlaqə üçün isə sizə verəcəm Ulduz 1441 ilə əlaqə saxlayaraq Saloğlu'ya elə günü bugün gedin, bugünün işini sabaha saxlamaq olmaz. İllərdir Azərbaycan mebel sektorunda liderliyi qoruyub saxlayan Saloğlu şirkətindən daha bir möhtəşəm fürsət. Siz 28 parçadan ibarət qonaq və yataq otağı, yumuşaq mebel dəsti və jurnal masasını 2540 manata deyil, cəmi 1590 manata əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma və mebellərə zəmanət. Dəyərli dostumuz Saloğlu'dan sizə hədiyə. Ulduz 1441-ə zəng edərək kampaniya haqqında məlumatı əldə edə bilərsiniz. Və eyni zamanda dəyərli dostumun sizə ekonom taksidən danışmaq istəyirəm. Bəli, bax bu nömrəni çox gözəl əzbəriyim və yadda saxlayın. Ulduz 9111 sizin ən güvənə biləcəyiniz taksi şirkətidir. Nəyə görə Ulduz 9111-i deyirəm? Çünki həqiqətən də çox ekonom, güzəşli, sizin cibinizə qənaət edəcək. Eyni zamanda sizə lazım olan məkana çox tez bir zamanda sizi çatdıracaq. Bunu heç bir digər bir taksi xidməti edə bilməz. Bunu yalnız və yalnız ekonom taksi edə bilər. Və bir də nəzərinizə çatdıracağım ki, ekonom taksi Ulduz 9111-ə zəng edən zaman elə taksi şirkəti özü dəstəyi yerə qoyacaq, özü sizlə əlaqə saxlayacaq və bununla da sizin kontrollarınıza qənaət etmiş olacaq. Bu hələ son deyil. Belə ki, bizim dəyərli dostumuz sizi istənilən məkana çox ucuz bir qiymətə aparılacaq. Həqiqətən də bu qiymət çox mükəmməldir. Bu qiymətdən heç bir yerdə, ikinci bir yerdə tapa bilməzsiniz. Necə deyirik, ölkəmizin ən ucuz, ən keyfiyyətli taksisi ekonom taksi. Bəli, efirimiz davam edir və efirimizin növbəti dəqiqələrində sizə çox gözəl xanımlarımızdan ibarət bir rəqs təqdim etmək istəyirəm. Əminəm ki, səhər-səhər rəqsdən siz də feyziyab olacaqsınız, zövq alacaqsınız. Çünki hal-hazırda sizin qarşınızda çox gözəl bir qrup çıxış edəcək. Nur rəqs qrupu bədii rəhbər isə Ədilə Xudayverdiyevadır. Gəlin elə Nur qızlarımızın, nurlu qızlarımızın simasında özəl bir rəqsimizi izləyək. Oh,
təşəkkür etmək istəyirəm bizim gözəl qızlarımıza. Bəli, bugünləri bu gözəl balalar Nur Rəqs qrupunun yetirmələri idi və buradan vədiyi rəhbər Ədilə xanım Xudavirdiyeva da dərin təşəkkürüm bildirmək istəyirəm. Maşallah, Nur kimi qızlardırlar, hamısı Allah sizi saxlasın. Təşəkkür edirəm sizə balacalarımız və əlbəttə ki, böyüklərimiz. Buyurun, səhnəmizi tərk edə bilərsiniz hələlik. Çox təşəkkür edirəm sizə. Biz isə davam edirik və davam edirik çox qısa bir arayla. Qısa bir ara reklama ayrılırıq. Reklamı unutmamısınız ki? Unutmaram heç Azər. Reklamı izləyəcək və daha sonra bizim bu studiyada Niyə Kinokomediya filminin baş aktorları Müşfiq Şahverdiyev və əlbəttə ki, Fərdə Xudavirdiyev olacaq. Onlarla da bərabər özəl bir musiqi dəqiqələrini yaşamaq istəyiriksə, o zaman Pərviz Bülbülə bizim dəyərli meyxanaçımız bizimlə bərabər olacaq. Hətta nəzərinizə çatdırım ki, Müşfiq Şahverdiyev ilə Pərviz Bülbülənin dəyişməsi olacaq. Fərdə Xudavirdiyev bu dəyişmədə çıxış edəcək yoxsa yox onu bilmirəm, çünki onu özü deyəcək. İndi isə reklamlar. Sərhədsiz olmaq istəyənləri Leyla, haqqın var deyənləri isə Akşinlə tanıyacaqsınız. Şəriət məmulatlarının da buraxılma tarixi pozulub, yenidən yazılmış olur. Günların diş düşünü bəyənməyən Heydər Zirədə yemək axtardı. Bu Zirə kəndimizin söhbəti hər yanda gezir. Niyə Kinokomediyası haqqında danışan Fərda, Pərviz Bülbülə ilə Müşfiqin meyxana dəyişməsinə necə reaksiya verəcək? Ay, sən atasının qışda krasovkasını uğrayıb satan oğlan deyəsən. Mən nədim ki, ona xoş getsin, mənlə barışsın, məni əhv etsin. Aman Allah, bugün Pərviz nələr edəcək ki, bircə mən onu günahından keçim gedimək, bu barışdırsın, axır ki, bilmirəm nə olacaq. Onu əlbəttə bir neçə dəqiqədən sonra özü bura gələrək deyəcək. Bir də görüm ki, bu qəlbində bu sevgi, eşq, cahan nə xəbərdir, nə məsələdir? Yığıb hər kəsi başına bütün günü fəryad eləyir ki, sevgidən, dərddən, qəmdən bu qədər dərdqəm çəkmək olar. Yəni ki, o qədər dərdqəm çəkir, ona görə kökəlmir. Və yaxud da ki, başqa məsələlər var, onu artıq mən deyə bilmərəm, onu təbabət deyə bilər. Yəni, onlar artıq mənlik deyil. Bu arada mənlik olan nədirsə, dərin təşəkkürümü bildirməkdir ki, əlbəttə hər həftə olduğu kimi Baby on board, körpələr və uşaq bağçası məni yenə də şirniyyatsız qoymur. Körpə balalarımıza dərin təşəkkürümü bildirmək istəyirəm. Özəl şirniyyatları ilə məni sevindirirlər, gətirirlər, əyləndirirlər. Hər həftə sonu şənbə və bazar günü. Sonra da deyirlər ki, Xtira xala, arıqla. Necə arıqlayım axı mən? Hər həftə sonu mənə bu cür özəl ləziz təamlar göndərirsiniz. Mən də böyük məhəbbətlə sizin mənə göndərdiyiniz məhəbbət ürəklərindən dadıram. Sonra da artıq çəkimdə artıram. Nə edim? Amma həqiqətən də təşəkkür edirəm Baby on board körpələr və uşaq bağçasının yetirmələrinə. Və şirniyyatım var. Çay içmək üçün səhvət həmişə olduğu kimi Sultan Exotica təşəkkür edəcəm. Çünki Sultan Exotica'nın özəl fincanlarından və istifadə edilmiş qablarından istifadə edirəm. Sizə tövsiyəm budur ki, Novruz bayramı ərəfəsində alış-verişinizi elə Sultan Exotica'dan edin. Çünki çox gözəl hədiyələr var orada. Nəzərinizə çatdıracam ki, belə deyək, çılçıraqlar, xalçalar, örtüklər, palazlar, fincanlar, ev üçün istədiyiniz nə varsa əl işləmələrdən ibarət olan hər şey orada var. İndi isə nə edirik? İndi isə kamera arxasında topuşun yanında dayanan Azər, qonağımızı dəvət edin. Fira, qonağımız var. Düz deyirsəm. Hazır olun, çünki qonağımız var hal-hazırda operatorun topuşun yanında dayanır. O kibar gülməkdən ürəyə gedir. Gəl görüm, ay Pərviz Bülbülə, nəyə gülürsən sən orada? Nədən şikayətlənirsən? Gəl, de görək, gəl. Xoş gəlir, səfa gətirmişsən. Sabahınız xeyir olsun. Xoş gəlir, sən necəsən? Sən üçün artıq görürsən, çay da süzmüşəm, şirinlər də düzmüşəm. Bizi bənəm. Bu arada. Amma sən orada dayanıb gülürsən, nəyə gülürsən? Öz işimizdir də şeylə, qarışma, xaş eləm sənə. Qarışmayın. Topuşla özümüzə. Özümüz həll edirsiniz. Bu arada nə olub, nə xəbərdir? Cahan, eşq, sevgi, məhəbbət mikrofonun var bu arada. Ki, ürəyəvi belə partladıb, aparıb, nə olub? Sevgidən çox qəm eləyirsən, dərd çəkirsən. Bizim o işimizdir də, biz şairi, biz məcburuq, sevgidən də yazaq. Nə bilim, ayrılıqdan yazaq, qovuşmaqdan yazaq, şərt edilmək deyir ki, onların hamısında biz yaşayırıq, başımıza gəlir. İndi bir söz deyim, qadınlar olmasa nədən yazardın? Qadınlardan. Olmasaydılar. Yenə də qadınlardan yazardın. Qadınların olmamağından yazardın. Onda da dar çəkərdin ki, qadınlar yoxdur, yox? Yoxdur da, bunlar yox. Deyirəm, biz qadınlar olmasa, bu şairlər, yazarlar nədən yazarlar axı? Biz mövzuyuyuk. Valla nə kreditləni verə biləcəklər, nə bir şey qaldı. Qardı, getdi. Bax, görürsən, qadın böyük bir qüvvədir sözünü deməklə, əbəs yerə deməyiblər. Həqiqətən də qadın böyük qüvvədir. Şairlər bizdən yazır, rejissorlar bizdən çəkir. Məsələm üçün, aktorlar bizi vəsf edərək rəqs edir, oynayır. Çünki bəylər də qadın libası geyinir, oynayır, düzdür mürə? Əslində, bu qadın barədə bu qədər məsələlərdən daha üstünü, yəni
ananın qadın olması elə hər şeyə kifayət eləyir mənim bilən. Hər bir bəyi də, hər bir qadını da dünyaya gətirən anadır. Onlara qurban olaram. Və nəzərə dalsaq ki, 2-3 gün bundan öncə 8 martımız idi, bütün qadınların bayramı idi. İlk öncə əlbəttə hər kəs anasını təbrik etdi. Bunu hər kəsə tövsiyə etdim ki, ilk öncə anamızı təbrik edin. Niyə? Çünki bizi dünyaya gətirən anındır. Mən də öz növbəmdə əgər vaxtından 2-3 gün keçsə belə bütün Azərbaycan xanımlarını, analarımızı, bazılarımızı hər birini təbrik edirəm. 8 mart münasibəti ilə bir də qarşıdan gələn Novruz bayramı münasibəti. Fərə indidən üsbət eləyim. İndidən deyə deyim ki, sonra deyir gecikmə. Əlbəttə deyir, bizi dünyaya gətirən də qadındır, bizi əlimizdən tutub yeridən də qadındır, yedizdirən də qadındır. Sevdiyimiz də qadını sevirik, danlayanda da qadını danlayırıq, şikayətləyəndə də dərdimizi, ürəyimizi qadına açırıq. Yazıq qadınlar. Bəlkə bugün qadınlar üçün bir ifa edəsən. Edək. Özə bu günlər ifalar hamısı canlı olacaq. Pərviz dedi ki, mən fonoqramı ümumiyyətlə sevmirəm, ancaq və ancaq canlı oxumağı sevirəm. Biz də dedik, bu meydan, bu şeytan, buyur. Sən canlı istə, biz onu etməyək. Edək. Buyur, onda səhnədə yeri var və çayı istəyirsən, iç əlbəttə ki, bir boğazını yaşlatsın. Bir qurtuma. Bir qurtuma, buyur. Orada varmı uşaqlar mikrofon? Odur ki, biz hal-hazırda Pərviz Bülbülədən canlı ifa ilə efirimizi davam elətdiririk. Daha sonra inşallah yolda olan Müşfiq Şahverdiyevi və Fərdə Xudayverdiyevi də salamlayacaq. Qorxmayıb gəlsələr, onlar da dəyişməyə şahid olacaqlar. And içib söz verirəm, səni sevərəm ölənə qədər. Son günüm, son nəfəsim gələnə qədər, gedənə qədər. And içib söz verirəm, səni sevərəm ölənə qədər. Son günüm, son nəfəsim gələnə qədər, gedənə qədər. Çünki qarşımda səni tək gözəl afət yox idi Mən bilməmişəm nədir sevgi səni sevənə qədər Çünki qarşımda səni tək gözəl afət yox idi Mən bilməmişəm nədir sevgi səni sevənə qədər And içib söz verirəm səni sevərəm ölənə qədər Son günüm son nəfəsim gələnə qədər gedənə qədər Söz verirəm, səni sevərəm ölənə qədər Son günüm, son nəfəsim gələnə qədər, gedənə qədər Son günüm, son nəfəsim gələnə qədər, gedənə qədər Qəlbimi həsrətin dəlir Elə ki, səni görürəm, o an ürəyim özünə gəlir Görmədik də sən mən qəlbimi həsrətin dəlir Elə ki, səni görürəm, o an ürəyim özünə gəlir Sən gedib ayrılanır, sonra tək Allahım bilir Səbr edib necə dözürəm, səni yenidən görənə qədər Sən gedib ayrılanır, sonra tək Allahım bilir Səbr edib necə dözürəm səni yenidən görənə qədər And içib söz verirəm səni sevərəm ölənə qədər Son günüm son nəfəsim gələn
sevirəm dedi ilk dəfə dili. Bu davranışlar neylə belə gəlsə sevgilim. Mənə yadda olmaram qədrin sən bilənə qədər. Bu davranışlar neylə belə gəlsə sevgilim. Mənə yadda olmaram qədrin sən bilənə qədər. İçib söz verirəm səni sevərəm ölənə qədər. Son günüm son nəfəsim gələnə qədər gedənə qədər. And içib söz verirəm səni sevərəm ölənə qədər. Son günüm son nəfəsim gələnə qədər gedənə qədər. Son günüm son nəfəsim gələnə qədər gedənə qədər. Çox sağ olun. Ki, həqiqətən də belə olsun. Siz bəylər and içəsiz ki, son nəfəsimiz gəlib gedənə qədər biz xanımlara aşiq olacaqsınız. Allah hamısının andına sadiq eləsin, içində biz olmaq şərtilə. Amin. Buyurun, gəl. Və eyni zamanda efirdə hal-hazırda bir dinləyicimiz var. Gülay xanım sərf etmirəmsə. Pərviz, isti-isti sənə elə bir sual verəcəklər. O sualın altından çıxmaq üçün yəqin ki, sənə... Çox istəyirəmin də. Sənin belə dəli divanə, səni sevən bir fanatındır. Hal-hazırda isti-isti bizim studiyamıza zəng edib. Dilarə xan, buyurun, sabahınız xeyir. Necəsiz? Alıram. Sabahınız xeyir. Sabahınız xeyir olur. Təşəkkür edirik, Dilarə xanım. Buyurun, ürək sözlərinizi Pərvizə buradan yağdıra bilərsiniz. Birinci təşəkkür edirəm ki, həsər. Sizdən oyanlarda bu cür gözəl sənətkar bizlərlə qovuşdurursunuz. Minnətdarım buna. Qədiz bəyi salamlayıram. Bayramlarınızı təbrik edirəm. Uzun ömür, can sağlığı, necə belə bayramlara birgə. Təşəkkür edirik. Qədiz bəyin sual vermək istəyərdim ki, bu qədər uğurları əldə etmək məncə asan deyil. Bəs bu necə olur? Şanslır mı? Bəxtdir mi? Ümumiyyətlə, özünə rəqib tanıyırma. İkinci istəyim başqa belə deyə də, səni küləkdən soruşdum, belə bir musiqili meyxanası var, çox deyərdim ki, səsləndirirsin. Olar mı? Səni küləkdən soruşdum, niyə də olmasın? İnşallah canlı ifalar burada, Pərviz burada, irəliyən dəqiqələrdə ola bilər. Təşəkkür edirəm. Sənin deyir, pərəstişkarın soruşur ki, necə oldu ki, sən uğur qazandın və necə oldu ki, özbə rəqib görürsən bu səhnədə yoxsa yox? Səhnədə artıq rəqib, yox, rəqib görmürəm, yəni. Kimdən sənə çəkinəcəm. Amma sağlam rəqabət aparmaq yaxşıdır. Sağlam rəqabət ümumiyyətlə indinin özündə də aparıram. Yəni sağlam rəqabət sənətkarın hər addımında lazımdır. Rəqib görmürəm. Amma bizim bu uğurları əldə eləməyimiz, valla mən bir şey deyim, yəni tamaşaçının, mən bir iki yerdə qeyd eləmişəm onu, tamaşaçının sənətçini qazanmağı asandı. Çox asandı. Ya istər məclislə, toyla, pulla, nə iləsə qazan. Amma sənətkarın tamaşaçını qazanmağı çox çətindir. Çox zülümdür. Yəni, mən bugün Pərviz Bülbülənin azarkeşini fanatını qazanmaq üçün yuxuma da haram qatmalıyam. Evimə də az gedib gəlməliyəm. Nə bilim, saçım da tökülməlidir, ürəyim də ağırmalıdır, elə onu deyirəm. Özüm də arıqlamalıyam. Bəli, bunlar hamısı olmalıdır. Bu, mənim o tamaşaçıya ta ki, bu sənətimi sevdirənə qədər, bu sənəti sevdirənə qədər çox əziyyət çəkirik. Ona görə bizim... Tamaşaçının bizi qazanmağı çox asandır, nəyən ki bizim onu qazanmağımız. Pərviz, neçə yaşın var? 85 dəvəlidən də. Bilirəm də, məndən də kişisən yaşda. Və eyni zamanda nəyə görə bunu vurguladım? Çünki 30 yaşında insan, 30 oldu deyilsin, artıq keçmişsən biraz 30, biliyorsa yox. Hələ 2 dənə atmışam oyunu. Keçmişsən, doğrudan, hələ onu fikirləşirdim. Əlimlə çəkmişəm də bana. Xeyrin, özünü niyə balacalaşdırırsan? Yəni, həqiqi yaşımı qeyd elə də. Əlimlə çəkmişəm də. Yoxsa sən də o bəzi idmançılar kimi sosial şəbəkələr... Deyəcəm indi, bəzi idmançılar sosial şəbəkələrdə nə inirlər? Çox yaxın bir dostum var, Facebookda bu yaxında birlikdə. Bir də baxıram, 30 yaşını qeyd edib, qeyd olunur, burada 30 yaşı. Həqiqətən mən biləm ki, bu insanın 40 yaşı var. 40 yoxsa 45-i artıq adlayıb və özünü orada 30 yaş qeyd edib. Yəni özünü bir var sənə kimi 2-3 yaş cavalandı. Bir də var həqiqətən... Yox, mən cavanlaşdırmadım. Mən dedim, baxı 85 birə, bax, olmadı. Yox, dedim. Və eyni zamanda qeyd edim ki, niyə görə yaşı? Çünki bəzən olur ki, gənclər, çünki sən çox gözəl meyxanalar deyirsən, yəni bunu həqiqəti deyəcəm. Düzdür, sənlə yaxından tanış deyildik artıq 2 verilişdən sonra və hətta sən mənim birinci efirmə gəldikdən sonra prodüserim Büqara dedim ki, mən bu insanı bu cür tanımırdım. Yəni, meyxanalarında dinləyirdim, eşidirdim. Amma bilmirdim ki, bu insan bu qədər içdən sevməyə bacarır. Bu insan meyxananı deyən zaman bu qədər içdən deyir. Niyə? Çünki canlı efirdə olmamışdım. Hiss edir. Yəni, ifa etdiyin hər bir musiqini hiss edirsən. Və gənc yaşda, gənc bir oğlan üçün, hal-hazırda eşkin astanasında olan bir oğlan üçün, hansına ki, həyat bu dəqiqə çılğın olmalıdır bu insan üçün, sən artıq elə bir mövzulara toxunursan ki, hətta yaşıvı qat-qat üstələyən mövzulardan ifa edirsən.
Bunu da ki, həyat təcrübəsi yoxdursa, nədir onda bu? Yo, bu məlum məsələdir bu, Hüda xanım, həyat təcrübəsidir bu. Amma bu eşqin astanası deməzdim. Mən 32 yaş indi eşqin astanası mənim üçün artıq keçib, onlar qaldı arxada. Bu günləri mən əgər eşqin astanasından yazmasam, o keçdiyim yoldan da yazmasam, onda sevilə bilmərəm. Çünki Pərviz Bülbülə özəl deyil, heç kimin deyil. Bu günləri şərt ödümə deyir, ancaq 20 yaşında insan qulağa sözü Pərvizə, 30 yaşında. Hər yaşında öz sevgisi var, öz təbəqəsi var. Pərviz Bülbülə heç kimin ola bilməz, özəl ola bilməz. Mən məcburam xalqın hər nümayəndəsinin xoşuna gəlməsin, hamını feyzə bilməsin, hər kəsin hissindən yazım. Yəni, valla, anlıq Allah'a... Hər yaş təbəqəsi üçün yazırsan, bəli, valla, var. Elə bir şeylər var ki, məsələn, şeirlər var ki, mən onu gülə-gülə yazmışam, amma tamaşaçı qulağı sanda ağlayıb. Göz yaşına gəl getmişsən. Və eyni zamanda deyəcəm ki, çünki sənin söz bazında çox güclüdür. Bunun üçün əminəm ki, mütaliəyə böyük bir ehtiyacın var. Oxumağa yox, oxumaq... Yəni, elə bir vaxt eləyə bilmirəm, biraz hövsələm də çatmır kitab oxumağa. Valla, inan Sifirə xanım, elə bizim bu görməyimiz, xalq arasında olmağımız min oxumağa dəyər. Məktəbdə yaxşı oxumasan, yoxsa yox? Əlaçı olmasan, yoxsa? 10-cu sinifə qədər əlaçı olmuşam. Hansı məktəb bitirmişsin bu arada? 208 nömrəli. Yəqin ki, burada müəllimlərim bizi izləyir. Mən bütün müəllimlərimə, sinif yoldaşlarıma, hamına salam göndərəm. Bax, səhər-səhər sabahları xeyir olsun. Bax, hal-hazırda əgər Pərvizin deyəcəklərində yalan varsa, bu meydan, bu şeytan əlaqə nömrəmizi görürsünüz. Elə Pərvizin sinif yoldaşları, məktəb müəllimləri rahatlıqla bizim efirə zəng edib qoşula bilər və Pərvizin yalanını ifşa edə bilər ki, görək, həqiqətən mi oxuyub, yoxsa yox. Yəni, mən oxumamışam o illərdə sənə, deyə bilmərəm. 9-cu sinifdə mən əlaçı idim, 10-cu sinifdə... Baya 10-a qədər idi əlaçı. 10-a qədər, 9-10-a qədər deməkdi də. 10-a keçdim. Necə də söz belə fırlatmağı gözəl bacarır. Bunların da söz ustadlarının yanında söz deməyə mənim kimi bir adam da çatdıra bilməz. Sözlə elə oynayırlar ki, insan özü şübhələnir ki, aman Allah, görürsən, məndən sual verdim ki, o sual bax bu cür cavablandırdı. Mən özümü çox bilən bilirdim, amma sən deməyə... Mən sözlə oynayıram, amma siz də elə eləyirsiniz, elə suallar tapırsınız. Vallahi mən neyini məzburam. Söz üçün cibə girməyənlərdən sən desən. Qabağımda da cibə nəşkirəm hələ. Götürəm, oxuyam. Götürəm, bitirinə götürəm, skladə ehtiyac yoxdur. Afərin, elə zəhmət olmasa elə o dediyin ambarından bir neçə söz də götür. Skladda, yəni mən tərcümə elədim, yox mən? Ambardan bir neçə söz də götürüb, İFA-ya yer verək. Yer verəm İFA-ya? Verək. Bugün mənim o ən sevdiyim mahnı da olacaq. Görək də, bizi kimsə barışdırsın, kim barışdıracaq bilməyəcəm. Axırda inşallah. Amma indi isə əlbəttə Pərviz Bülbülənin ifasında özəl bir yenidən bir musiqi gələcək ki, bütün əminəm ki, onu izləyən, sevən izləyicilərinə həsr edəcək ki, siz də əminəm böyük məmniyyətlə gözləyirdinizsə bu anı, o da ki, gəlin elə birlikdə izləyək və dinləyək. Söz sizdə. Yenə şeir deyirəm sənin üçün təzə. Yenə şeir deyirəm sənin üçün təzə. Yenə nə düşünürsən? Niyə susursan? Mənim gülə-gülə yazdığım şeirə ağlaya-ağlaya qulaq asırsan. Hardasan? Hardasan ay mənim saf uşaqlığım? Hardasan ay mənim saf uşaqlığım? Sənin üçün burnumun ucu göynəyir. Ağlım özümdədir, hissim səndədir. O sən istəyir, məni neynir? Nə olar, incilmə qinəm mənim ürəyim. Hardan götürmüsən, atar qoyur. Oynama onunla, oyuncaq deyil, salıb sındırarsan, neyin əram sorun? Ver mənim ürəyimi. Ver mənim ürəyimi, verim yerlərə. Tufanlar qoparsın, vahiməli səs. Ya da ki, ver mənə atım dənizə, dünyamı su bassın, boğulsun hər kəs. Ver mənim ürəyimi.
Ver mənim ürəyimi qoşum buluda. Orada şimşəklərlə əl-ələ verə. Sevgimin yağışı asimanlardan yağıb damla damla səpilsin yerə. Ver, ver mənim ürəyimi. Ver mənim ürəyimi dağlar saxlasın. Görün bir saniyə dözə bilərəm. Ya da qoy ürəyimi dəvə belinə, görün bir addım da gəzə bilərəm. At, at mənim ürəyimi ayaq altına, tapdala üstündən keç. Əybi yox. Ürəyim sınsa da qürurum sınmaz. Nə olar, canın sağ olsun, heç əybi yox. Nə olar, canın sağ olsun, heç, heç əybi yox. Mən sevən gözəlin bənzəmir qara gözləri bir gözəlin gözünə. Əmrədə aşiqin deyə gözlərim üstə qoya özəlin gözünə. Öl desə ölərəm qırpmadan gözüm. Baxaram əcəlin gözünə. Desə qal, qalaram. Səbr edib hər şeyə dözərəm. O sıxınc canı. Öl desə ölərəm. Qırpmadan gözüm. Baxaram əcəlin gözünə. Desə qal, qalaram. Səbr edib hər şeyə dözərəm, o sıxınc canı. Biri var, sevəsən, yanasan oduna, kül olunca çıxınca canım. Biri var, sevəsən, harada yadına salasan, darıxınca canım. Biri var, sevəsən, sevdiğin de seni sever, sevgini tutsun ucağ. Biri var sevesen, sevdiğin seve özgesini geze ayrıca. Seni geze ayrıca.
Məni məhv etməyə imkan yaradır sənsizlik. Məni elə hala salıb ümidimi elə üzüb ürəyim para paradır. Çox sağ olun. Ay, təşəkkür edirəm. Sonra da deyirlər ki, bu candan ağrımır, ürəkdən demir. Amma deyən sən deyilsən. Deyən hal-hazırda bir dinləyicimizdir ki, tamaşaçımızdır, zəng edib. Yəqin ki, yalan bu ifşa edəcək. Gəl, buyur, buyur. Eşidirik, kiminlə biz danışırıq? Hər vaxtınız xeyir. Günay xan mıydı, sərf etmirəmsə? Düzdürmü, Sərvər telefon xəttində? Günay xan, bizi eşidirsiniz? Bəli, bəli, eşidirəm. Sabahınız xeyir. Binədən zəng vurmuşsunuz, düzdürmü? Necə? Binədən zəng vurmuşsunuz? Bəli, bəli. Eşidirik sizi, buyurun. Pərviz bəy ilə danışma. Pərviz sizi eşidir, narahat olun. Mənimlə danışsanız nə olar ki? Buyurun, bu da Pərviz, bu da siz. Danışın. Sabahınız xeyir olsun. Sabahınız xeyir. Kiminlə danışırıq, xanım? Günay xanımdır. Buyurun, Günay xanım, buyurun. Mən sizi nə çox sevdiyiniz pərviskarıyam. Döyət oxuya kimin istəyədiniz belə döyət oxumağa? Günay xanım, siz demək Pərviz bəyə duet oxumağı təklif edirsiniz? Bəli. Görürsən, deyir, bu meydan, bu şeytan. Xanım səninlə duet oxumaq istəyir. Nə deyirsən bu duetə? Elə indi telefonla mı, yoxsa hansısa bir planlaşdırılmış şəkildə? Telefonla demək istəyirsiniz, yoxsa necə? Bəlkə bir dənə qafi... Yox, deyirəm, müğənnilərdən kiminləsə duet oxumaq istəyərdim. Hə, elə bizim özümüzü demək istəyirsiniz. Hə, mən kiminləsə duet oxumaq istəyərdim, o sualı. Çox sağ olun, Günay xanım. Təşəkkür edirik. Təşəkkür edirik zəngimizə görə, diqqətimizə görə, sayğımızə görə. Mənim bu duet alınır hərdən toylarda oluram. Mən çox müğənnilərlə bir yerdə çıxışım olub. Yəni, sırf planlaşdırılmış şəkildə mənim heç bir müğənnilə duetim yoxdur. Damğı ilə mühürüm vurmuşsuz artıq. O da ürəkdən oxuyur, sən də qovuş, yap, bir məclis qovuş. İstedatlı qızdır, yəni Damlaya da buradan salam deyirəm, əgər baxırsa efirə sabaha xeyr olsun. Yəni, mənim Damla ilə da sırf studiya variantı duetim olmayıb. Yəni, mən Elnarı xanımdan da oxumuşam. Təsadüf. Hə, təsadüf. Bütün müğənnilərlə, çox müğənnilərlə oxumuşam bir yerdə. Amma inşallah bilmirəm, sırf planımda yoxdur, məqsədim yoxdur. Bu yaxında duet var, yoxsa yoxdur? Qismət təfirə görək də. Bəlkə günü bugün duet olsun. Kiminlə olsun? Özə kiminlə olacaq? Əlbəttə ki, növbəti qonağımız Müşfiq Şahverdi evlə. Özü isti-isti evdən durub gəlib ki, duet oxuyacaq. Müşfiq, buyur, gəl. Xoş gəl, səfa gətirmizəm. Qorxa-qorxa gəlməyib, belə iki-digit gəlir. O, qardeş buradadır ki, nədə də qardeşim. Xoş gəlməsən, necəsin, dəyəli dostum, buyur. Həni, əkləmi xeyr olsun. Müşfiq, xəbərim var da, sən yoxsan deyənə. Mən yoxam. Sən yox idin, Pərviz. Mən özüm evdə qalmışam bu dəqiqə. Sən gələnə qədər Pərviz buradan o ki var dil tökürdü ya. Bu arada şiniyyatlarımızdan da var, dada bilərsiniz. Bağlayın, qoy bora deyə dada bilərsiniz. Özür istəyirəm, sizdən bir şey sorun. Birinci, bu dəqiqə efirdən bizi izləyən tamaşaçılarımızı salamlayıram. Sabahınız xeyir olsun deyirəm. Biraz verişim bu vaxtın dəyiş də. Dura bilmirsən, hə? Saxtı, sonrası 10-a 11-ə saldı. Nə demək istəyirsən ki? Yəni, sən mənə görə yuxuva haram qatıb oyanı bilmirsən. Mən bilirsən, haradan gəlirəm, yəni başının o başından bu bana. Ələtdən gəlirəm mən hər şey. Nə olar ki? Bir gün mənə görə durur. Dünən də bu arada radio efirmə gəlməz, elə bilməyin ki, unutmamışam. Yəni, elə bilməyin ki, deyir, verilişim vaxtın dəyişir. 2-dən 4-də radio salmışam, gəlməyiblər. Orada da dəyişir. Dünənlərdə səhər çağırmışlar o bizi verişə. O səhərə gəlmişsin amma. O səhərə durub gəlmişdim. Orada gecikmişdim. Sizsiz mən mani olmayın problemlərimizi həll edin. Valla, mani olaram birdən. Əstəbrullah, yönə mani çək. Mən indi nə edirəm? Mən indi elə müşkün isti-isti. Qoymayacam sizi yeməyə, nəyə görə? Sizdən mikrofon alıb iki ədəd mümkünsə. Bəli, ikisini də verin mənə. Çünki bir dənə müşvikdə, bir dənə də əlbəttə ki, bizim dəyərli qonağımız Pərvizdə olmalıdırlar ki, hal-hazırda ikisinə isti-isti bir dəyişmə. Fikirləşirəm, qafiyyəni özüm atım yoxsa yox? Bəlkə belə bir qayfiyyata, fir adam heç yoxdur. Meyxana deyən biri də yarır da, qoy o da yazsın. O hələ gələnə qədər biz isti-isti başlayaq. Qayfiyyəni fir adam ataq. Ay, olayım ya. Qızıl mikrofonu sada verirəm. Mən bu, yazır bu. O yazmır, bunu ilə başlayaq. Sesin özəl gəlsin. Qayfi necə istəyirsiniz? Ürək bizdən keçən. Bax, müşvi meyxana deyəndi, onunla ilə. Meyxana dizdir. Sonra deyirsiniz ki, meyxana belə deyirsiniz. Duet istəmirdim, bu da duet. Tamaşaçılar duet istəmirdi, istəyirdim. Valla, tamaşaçılar da görürsün ki, bax, heç kim meyxana haqqında, bax, heç sən deməsin sonra, bax, hamısını Fira xanım eləyir. Bu da Firan özəlliyi. Meyxana böyük sənətdir. Elə bilməyin ki, elə böyle çəkişdirir. Biz nə boyda sənətdir? Hələ bu da qonun boyda danışırsan. O zaman başlayaq. Hər biz nə deyirsən? Kardeşim, mən
bir 10 il bundan qabaq mən tələbəm olub. 8 il olar 10 il. 8 ildir. Sərvər, onu istəyərdim ki, sən uca səslə burada deyəsən, təəssüf ki, eşitmələ. Deyir, telefon bu dəqiqə dağılır. Niyə? Niyə dağılır? Qulağıma deyir. Götü qoysunlar qırağa da. Qüet istəyirlər. Duet istəyirlər. Bax, hal-hazırda deyir, anonslarda görüblər. Çünki anonslarda axı biz duet vermişik sizə. O duet anonslarda deyir, onu görüblər və hal-hazırda isti-isti duet istəyirlər. Hətta zəng edib deyən də var ki, bəs Fərdə harada qaldı, duetə bir uc qoysun. Ucu mən bilmirəm, Fərdə harada gəlib qoyacaq. İsti-isti qoyacaq o da. Pira xanım, təbii ki, biz meyxananı, yəni biz aktyoruq da, meyxananın deyəni deyirik. Biz parol edəmişik. Onun üçün də Pərviz bu dəqiqə qafiyə açsa, mən onunla deyə bilmərəm. Çünki biz, yenə deyirəm də, biz aktyor tərəfdən yanaşmışıq. Sən də aktyor tərəfdən başlamışsın. Necə ki, müğənniləri parol edəmişik. Necə ki, hətta bizim elə aktyorlarımız var ki, siyasətçiləri də parol edirlər. Bu arada arada bir mənə də parol edəməyi və işitmişəm. Sən də, yəni, iş gedir. İş gedir və ona tam hazır olacaq. Meyxanan da həmçinin, yəni, amma Fərdə olmasa, bu çiliyər məni burada. Demək ki, onda söhbət ondan gedir ki, Müşfiq bir balaca qorxub. Onda Müşfiq Fərdə gələnə qədər... Mən bir dənə sizin gələn qədər, yəni qəzəl deyə bilərəm. Dinəndə qəzəl, onu içərsən də sonra. Sonra içərsən də. Bir dənə oradan Doremi Fasolim. Okey, o zaman onda qəzəl deyər. Ağzımda qaldı yaxı. Yaxşı, iç. Əlində o cında qalsın. Onda sən su içənə qədər qoy, mən də dəyərli dostlarımıza təşəkkürümü bildirim və qeyd edəyim ki, bizim dəyərli dostumuz Saloğlu'da hal-hazırda möhtəşəm bir kampanya var. Kampanya nədən ibarətdir? Gəlin elə növbəti çarxda izləyək, görək. Daha sonra isə əlbəttə Müşfiqin özəl ifası ilə, gəzəli ilə efirimizi davam elətdirək. İllərdir Azərbaycan mebel sektorunda liderliyi qoruyub saxlayan Saloğlu şirkətindən daha bir möhtəşəm fürsət. Siz 28 parçadan ibarət qonaq və yataq otağı, yumuşaq mebel dəsti və jurnal masasını 2540 manata deyil, cəmi 1590 manata əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma və mebellərə zəmanət. Dəyərli dostumuz Saloğlu'dan sizə hədiyə. Ulduz 1441-ə zəng edərək kampaniya haqqında məlumatı əldə edə bilərsiniz. Pirə xanım, mən bunu, bu qəzəli mənim üçün, mənim Londonda yaşayan balaca bir moğlu yazıb, yarı ingilis, yarı bilənsinə yazıb. Fazə, mazə, sistə, brazə. Ay, Pirə! Nə özlüyü qoymusən nazə? Gedirik üzü yazə Hərdəm qulaq as ay firə Cazə, sazə Birdən məni irsləndirsin ay Pərviz Mindirərəm səni mən kamazə Ayağımı qoyaram qazə Görərsən, qabağında ondan sonra belə bir cənazə Allah ölə nərzi rəfət eləsin, qardaşdım. Belə. Sağ ol. Pərviz, bəlkə davam eləyəsən. Pərviz, səndən cavab gəlir. Gözləyir, cavab, cavab. Həm Müşfiqin xətrinə deyməyin bugün gözəl dedi O da qoydu bu şeiriyata bu cürünə əl dedi Bu oyan Azərbaycanda Müşfiq bir qəzəl dedi Ona gülmək də bəla, gülməmək ondan da bəla Ona gülmək də bəla, gülməmək ondan da bəla Bunu görmək də bəla, görməmək ondan da bəla Bunu görmək də bəla, görməmək ondan da bəla hey!
kimi göz ve hele obraz veresin. Dinmirəm belə oturup özvə biraz naz veresin. Ömür Porsche dögür Lexus dögür ki gaz veresin. Onu sürmək də bəla, sürməmək ondan da bəla. Onu sürmək də bəla, sürməmək ondan da bəla. Onu görmək də bəla, görməmək ondan da bəla. Ona gülmək də bəla, gülməmək ondan da bəla. Gelirdim, şehre gelirdim, ses ve eşittim benim. Girin bir işlerime zaten. Ferda. Gir bir işlerime. Ferda, müşrik serden tek kalıp değil, Ferda gelsin ki benim bir... Çilye ile bunu da. Bu da benden ayrı düşen de benim geldiğimi bilmeye başlayır. Aferin. Benimle bir yerde olan da benim etimi yiyir. Ben böyle dedim. Ben böyle yemem böyle. Ben sen bilsen ki etimi yiysem de yani sümüğü atmaram da özümde saklayarım. Ben hayatta balaca bir tane çubuşum var, vereceğim ona. Mikrofon yanındadır Ferda. O zaman hoş geldin, sefa getirdin sen. Sabahınız hayır olsun Azerbaycan. Çok güzel adı var verilişimizin. Oyan Azerbaycan. İnşallah ben tezden oyanmakla hiç aram yoktu yani. Hakikaten belədir. Bu indi benim rejimim bu hala düşmüyüb. Deyim size, institut vaxtı Kevin. Şen hazır cavablar klub komandaları. Gecə gündüz hazırlaş ki yarışlar, yarışlar, yarışlar. Sonra... Əskərlik, əskərlikdən qayıtdıq tək səbir, tanındıq. Ondan sonra bölgələrimizdə olan məclislərə gedmək, qayıtmaq Pərviz əzbər bilər onları. Eləcə də Müşfiq. Bütün rejimim pozulub. Yəni, mən saat 11-də də uzansam, rahat 2-də, 3-də yatacağım, ən tezi. Ondan sonra da gəl, sonra 9-da dur deyilən ki, oyan Azərbaycan. Sən gəlməmişdən, bunlar oldu da hamısı. Hamımız tez durmuşu gəlmişik. Bunları qoyduq bir qıra. Mən nə bilim, sizinlə danışmışsınız. Buyur da, buyur. Ben şeyir bunu çilemek lazım diye. Sen bir tane ev tapşırığı diye ona. Ben dedim ona. Ben niye demirsiniz ev tapşırığını? Niye siz ona ev tapşırığını demirsiniz? Niye? Burada olmamızın tek sebebi. Niye? İnşallah Perviz bakmışsan bizim tanıtım çarkımıza. Hele hele çağırdığında davet elədi, orada baktım hele. Orada. O zaman gel hele birlikte bakalım. Bakmamız kadar çok göstereysen. Trailer. Buyurun değerli redaktörümüz. Bir tane Niyen'in tanıtım çarkını izleyirik. Daha sonra istihsiz söhbet edirik. Buyurun. Bakı, ay Bakı. Asiman geldi Bakı. Adımızı batırmadın ki, qaqaş. Ha, bütün zon orada qardaşınızın başından içirdi, qaqaş sən mi? Hala qumarda olan bu qaqaş heç yanda yoxdur. Mümkün de öyle qaqaş, mən and içmişəm. Bir həftə vaxtınız var, borç saç oldu 20 min. Biraz borcum var bana. Senin de baba orada. Gidersen kendi maşını da götürüp satarsın. Ne maşını değil? Zingerlik iş makinesi arıyoruz da. Aynısından arıyoruz. Olursa 60.000 dolar veririz. Vermeyelim. Kasırsan. Bize ne olur? Ne olur? Nenem rahmete gidin. Canım ailele, güzel nene, vay nene. Nene? Ki kim daha nene? Nene onu ərə gedib ki. Bu yaşta bu ne ehtirasdır nene? Babanın əsl adı və ləqəbi. Əsl adı Hökmullah, ləqəbi Dussuz. O boyda kişidən qalan bu deyilə. Asman, nə qarsan? Sağ olay, sağ olay. Sen ne koysan? Bugünler nanasının zingerini uğrayan oğlan sabah gör neler ediyor. Ay sen atasının kışta krasofkasını uğrayıp satan oğlan da özen.
Həsən qağaş? Mənim də Allah tanımadım. Axtar, tap onu. Ora niyə girib ki? Bir şey var, onu götürüb çıxacaq indi. Niyə girib ki? Bir şey var, onu girib götürəcək. O şey nədir? Zingir. Daha nə oldu dayı? Oturaq burada kino onu danışaq. Maraq elə onda da nəyi götürməyə girmişdi? Niyə götürməyə gedib? Məcara dolu bir kino komediya gözləyir. İnşallah. 10 ildən sonra yenidən birləşdi, düzdürmü? Bəli. 10 ildən sonra. Birinci niyə çəkildi? Bəli. Fikrən sualına cavab verim. Bütün suallarınızı cavablandıracağım sizin. Ay mənim şən qardaşlarım. Allah sizi güldürsün. Bunlar neyden bir-birlərini çoxdan da görmürlər. Nə sabah işə batıb, nə? Bunları bu günləri burada toplamışsınız deyil. Çox üzr istəyirəm. Mən deyəsən, məcara yox, məcara demişəm. Biz gəl gedir, rastı bu da reklamı izləyək. Daha sonra gələk və görün bunlara nə olub. Deyil ki, Azərbaycan mətbəği hər yerdə daim rəğbətlə qarşılanır. Elə ona görə də Qafqazın bir çox xalqları sırf bizim milli yeməkləri öz milli menüsuna daxil etmişdir. 2000-dən çox çeşid olan Azərbaycan mətbəxindən bugün də bir yemək hazırlayacaq. Bəli, biz artıq hazırıq və hal-hazırda Nuş milli mətbəxindəyik. Elə, restoran da mətbəxinə gəlmişəm və aşbaz yanımda Kamran bəy var. Sabahınız xeyir olsun. Sabahınız xeyir, sağ olun, xoş gördük sizi. Təşəkkür edirik bizi mətbəxinizə qəbul etdiyinizə görə. Və bugün siz bizə milli mətbəxdən bir yemək hazırlayacaqsınız. Elə qarşıdan da Novruz gəlir. Baxıram, burada artıq ərzaqları düzmüşsünüz. Nə hazırlayacaqsınız? Yeməyimiz qaratavadır bu günləri. Qaratava. Bəli, cənub zonasının yeməkdir. Tərkibində cəfəridir, limondur, pomidordur. Toyuq əti, sarımsaq, duz istiyotq ola bilər. Biz kartoşkadan istifadə edirik. Kartoşkanın da yanında mayonez və keçubdan istifadə etmək olar. O zaman başladıq. Öncə tavamızı qoyuruq peçin üstünə. Duru yağdan istifadə edirik. Nə yağdı? Bitki yağdı, zeytun yağı. Petruşka doğra bilərsiniz. Cəfərini. Cənub zonasında təzə cücədən bunu hazırlayırlar. Bəli, bizə də kəsib gəlib elə burada bişirirlər. Bəli, bizə də kənd çorbasıdır cücəmiz. Kənd cücəsidir. Yəni broilerdən biraz o qədər də effekti alınmır. Tavamız qızdıqdan sonra toyuqları tavaya əlavə edirik. O iki sarımsağı iki yerə bölüb tavanın içərisinə qoyur. Yəni istəyə görə, istəsələr, əgər yanında düyü də qarnıq istifadə edirlər. Düyü də olabilir, bəli. Əminəm ki, cənub zonasında cənub zonasında düyüdür, bəli. Tava qızdıqdan sonra kərə yağını, ərinmiş kərə yağını əlavə edə bilərik tavaya. Yeməyimiz bol sarımsaqlıdır. Milli mətbəxdə istifadə olunan, ən çox sarımsaqdan istifadə olunur. Həm ləzzətli olur, həm də ki, çox faydalıdır sarımsaq. Hər dəfə mən bunu deyirəm. Düzdür, qoxusuna görə biz çox az istifadə edirik sarımsağı. Amma məncə pişəndə qoxusu o qədər də effekti qoxu olmur. Azalır, tam azalır, amma nə qədər olmasa sarımsağın iyi gəlir. Soyuq tam qızardıqdan sonra sarımsaqları içərisindən götürəcəyik. Petruşkanı əlavə edəcəyik. Cəfərini. Cəfərini, bəli. Böyük doğramışam. Yox, yaxşıdır. Petruşka bişənə yaxın limona əlavə edirik.
yemeğimiz de artık hazırdır. Yani Cənub zonasındaki yemek limon bir tek olmalıydı. Bəli. Çamdan sonra teşekkür ederim. Ellerinize sağlık. Möhteşem göründür. Eminim ki dadı da görünüşü kimidir. İnşallah yaxşı olur. Ama biz bunu birazdan yiyeceğiz ve dadını sonra size yiyeceğiz. İnşallah. Teşekkür ederim. Çok sağ olun. Sağ olun. Bunları yemeyin. Oyan Azərbaycanım səhər səhər Xəzərdə. Oyan Azərbaycanım səhər səhər Xəzərdə. Gör necə veriliş gedir həmişə qalır nəzərdə. Gör necə veriliş gedir həmişə qalır nəzərdə. Sizin kino uğurlu oldu. İndi biletler için kırgın gedir şehirde. İndi biletler için kırgın gedir şehirde. Oyan Azerbaycanım seher seher Xəzərdə. Herkesenin bilirler nedir hayatta işi. O gün olsun ay fira bak bu güzel verilişi. Qeyd edey biz Laçında Ağdamda Kəlbəcərdə. Qeyd eliyey Laçında Ağdamda Kəlbəcərdə. Oyan Azərbaycanım səhər səhər Xəzərdə. Gör necə veriliş gedir qalır həmişə nəzərdə. Haberleriniz devam edip haberlerin siyasi haberlerinden başlayalım.
günü Amerika'nın prezidenti Donald Trump iş yüzler sefer dolmuştu. Değil mi Ezem Arda? Gedi eley sen özgü Bekke biraz malice Öyle de ginen bizi yine Biz de diye sadece Aymış vi sen daha Çıkıp gittim harice Sen buradan danış ginan Ne var bu hem de verde Gel buradan danış ginan Ne var bu hem de verde Oya Azerbaycanım Seher seher hezerde Görlece veriliş gedi Kalır hemşe nezerde Kapı bağlı Niye eğilip bakırsız Ne var orada içeride Niye eğilip bakırsız Ne var orada içeride O bil he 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 O yan Azerbaycanım Seher seher Hazerde Gör nece veriliş gedir Hemşe kolum nezerde Bəli. Qabağda düşürəm. Təşəkkür edirəm. Siz də olmasanız mən burada veriliş apara bilmərəm. Çox təşəkkür edirəm. Əyləncəli və pozitiv. Təşəkkür edirəm. O musiqinin adı nə idi? Həyati. Həyati. Təşəkkür edirik özəl ifaya görə də və biz davam edirik. Xahiş edəcəm aktyorlarımızdan əlbəttə burada bir xanım danışır. Bəylərin əlbəttə ki diqqəti məndə olacaq. Əlbəttə ki mən buna şübhə ilə yanaşmıram. Ola bilər ki o sənə elə gəlir. O da ola bilər. O da ola bilər. Səhər səhər də hər şey ola bilər. Odur ki onda oyun oynayırıq. Acığımı sizdən belə çıxacaq. Hə bizim oyun oynaya yaşımız da var. İndi belə edirik. Gəl Fərdə səndən xahiş edirəm. Mümkünsə mənim yerimdə əyləş. Yəni bu kürsümüzdə əyləş. Çalışacağam. Nəyə görə? Əyləşim orada. Məqsəd demək nədir? Sən danışa bilərsən. Nə də qoy, gedən olsa. Tamam. Gedən olsa belə çeyin Buyur. Gedən olsa. Onda sən gözlə 2 dəqiqə çünki telefon xəttində bizim Şükrə xanım var. Şükrə xanım buyurun, sabahınız xeyir, eşidirik sizi. Sabahınız xeyir. Sabahınız xeyir, Şükrə xanım. Mən bilsən o qədər çox istəyirəm. Yəni məni çox istəyirsiniz yoxsa bu bəyləri? Hə, hamısına hörmətim var. Amma mənim çox istəyirsiniz. Sənətinə böyük hörmətim var. Buyurun, buyurun, eşidirik sizi, bəli. Hə, prosta istəyirdim ki, həm də oğlumun toyu olacaqdı da. Aha, bir dəfəli çağırasın, dördlüyü. Hə. Hesabladın, hesabladın, gör nə qədər edirsiniz. Qaçırmadın, ha? Bəh, yollaya bilərsiniz. Əlinizi aşağıya. Bayram qabağıdır biraz. Bayram qabağıdır, beş. Lafes gəlməyə ehtiyac yoxdur, müşrik hara deyir sözlər. Gəlsin götürün. Hara deyilsin, mən gəlmə oradan götürünlər. Şükrə xanımın ürəyə getdi gülməkdən, telefon qəddində. Təşəkkür edirik sizə Şükrə xan. Əminəm ki, bu cür əyləncəli payısı zəyqələri bizim bütün izləyicilərimizi sevindirmək istəyirik. Amma oyunumuzun şərti nədir? Bizim
O gözəl xanım nə üçün zəng vurmuşdu? Nə zəng vurmuşdu? Ürəksiz dəndisin, qoymadı onu deməyə yazdı. Toy danışırdı, Firaz, sən ürəksiz, o da ürəksiz. Yox, sən onu ürəyə getdi gülməkdən. Özəl vurmuşdu. Əsas o bir üzvü. Yəqin ki, bir də üzv istəyən nömrəsi qaldı, biz özümüz zəng vurarıq da. Əlbəttə, niyə də yox. Demək belə, Müşviklə Pərviz, Şübhə xanım. Müşfiq, indi danışırsam, bak indi bir saniyədə sonra danışmaq sizə qadağandır. Müşfiqlə Pərvizə danışmaq qadağandır, Fərdə isə bura baxmaq qadağandır. Yox, Fərdə əyləşir bura. Üzünü çevirir Müşfiqlə Pərvizə, bəli. Və siz heç yana getmirsiniz. Sağ salamat qalın. Ara gedirsiniz, qayıdın gəl, qorxmayın, heç nə eləməyəcəm. Allah haqqı qorxmayın məndən. Mən qorxulası deyiləm, əksinə seviləsiyəm. Bəli, demək ki, Fərdə, sən baxmırsan, mən bir söz yazıram və Fərdə üçün yazılan sözü ikisimizdən biriniz başa salmalısınız ki, görək. Fərdə bu sözü tapa biləcək, yoxsa yox. Zəhmətliyə yaz qardaş, at WhatsApp-dan bana. Özüm Müşfiqdən beşə. Müşfiq onu göstərəcək. Müşfiqlə biz bir-birimizi dediyinə görə tez anlayırıq. Ya telefonu qoyun kənara, telefonla yazışma eləmi? Onsuz canlı bağlantı heç kim görmür. Acıq ala baxın. Açıb orada. Yox, siz işinizi görün, mən selfi çəkdim. Görsən mi? Həqiqətən görsən mi? Görsən mi? Baxmıram. Başa salın görə bu sözü. Hə. Danışma adam, cığallıq eləmiyim, gözüm arxada da var. Qaşındı da. O nə ola bilər? Qotu. Bit. Qotu. Söyüqlama. Qrip. Adı, cığallıq eləmək işidirəm nə deyirsən. O başqa şeydi. Düzdür, başa düzdür. O başqa şeydi, qaqa, sən buna başqa şey göstər. O başqa şeydi. Cığallıq eləmir, yaxşıdır. Biz nədən danışırıq? Qaşınmaq. Qaşınmaq nə? Askırmaq. Nə dəlalət edir qaşınmaq? Qaşınmaq odur ki, çilmirsən də. Sonra nə ola bilər? Balaca uşaqlarda olur ya adətən. Nə bilim, sarı meyvələri olur. Sarlıq. Fəsil dəyişəndə olur. Qrip, qızılca. Havada uçan toza qarşı olur. Alergiya. Alergiya, aferin, Allaha şükür. Hamısını dedin də göməd tapdın ki. Yaxşı, ikinci söz. Bunu daha tapmalıdır da. De. Müşfiq, bunu sən başa sala bilərsən. Belə şey yoxdur ya. Müşfiq, başa sal görək. Danışma. Hamısı belə başlar. Sən. Gör görək, nədir o? Təvizmək ki, sən başa sala bilərsən. Necə başa, belə bir şey yaz, başa sala bilək onda. İkinci sözü başa sala bilərsən. Yox, at verka. Misbar çıxardan çəkin. Bax, sənə bir söz deyirəm də, Novruz bayramının personajlarından biridir. Çosa ya da keçəli. Yox da, yox. Ola, Bahar qızı. Aferin, şükür, şükür, şükür. Kiminiz ona Bahar qızından qəşən keçəli də, nar. Bunu isə göstərməmək şərti ilə başa salmalısınız, göstərməmək şərti ilə. Göstərməmək şərti ilə. Bizim Xəzər televiziyamızın aparıcısıdır. İndi onu sizə başa salmalıdır, Müşfiq. Yəni, danışa da bilərsən, barıq edə bilərsən. Pira. O necə barıq salıdır, mən gözü ilə göstər. Harda yox. Firəmizə, gördünüzə başa düşdü birimizi. Axır ki, yerimizi dəyişirik. Müşfiq, sən zəhmət olmasa gəl bura. İndi Müşfiqə danışmaq... Gəl bura, indi mən... İndi Fərdəyə danışmaq qadağandır. Müşfiq isə burada niyə elə yazdım? Çünki mən Müşfiq bilirəm, amma Müşfiq bu hərfin olduğu üçün... Yəni, elə cığallıq eləmədi, cığallıq eləmədi. Okey, indi isə zəhmət olmasa Müşfiqə başa salın, görək ki, bu nədir? Bu nədir? Vuru, buna da var. Hə. Saska. Çıxarlıq eləmə, Fərdə. Fərdə deyirəm, Pərviz. Müşfiq, acımasan, sən yeni bir şey verəmə sənə. Saska tapdı, keç şimdi. Sonra ya. Peter Brut. Peter Brut nə da var? Peter Brut deməsə. Hot dog. O da deyil, yeməli deyil, yeməli deyil. Məktəb ləvazimatlarından da. Hə, şey, metrə. Sonra. Xakkeş də. Xakkeş, şükür. Xakkey yox, ey. Xakkeş. Xakkeş. Məktəbə metri ilə getirirsən sən. Xakkeş, ey. Məktəbə nəsə dedi mənə. Mən dedim, məktəblə var. Hə, sən dedin, məktəblə. Xakkeşə xakkey deyirsən, xakkeyə nə deyirsən mən? Xakkey, xakkey. Dostlar, keçir ikinci sözə. Sən biraz ağır şeylər tapdın. Tank. Ala, zərb.
Nağara. Nədir dəftə həmsə o əl. Dəf. Eyni şeydə dəftə, dəf kimi. Cığallıq eləmir. Üçüncü söz. Nə ya? Dağılır ki. Ürək. Yox, böyrək. Ponça. Aferin, şükür. Axı ki, bir dənə burada tapıldı, bir dənə burada. Nə təpis aktorlar. Bir dənə orduna deyə, baxar qızı kim tapdı bə? Alergiya kim tapdı bə? Sen tardı. Oturur abi daha canımız. Şimdi Perviz oturur. Kaş elem oturur. Bir dakika. İki dakika otur. Ben oturuyorum. Otur, otur iki dakika. Üçü başa sal da bir dakika. Ha? Adını yaz sonra da. Hiç böyle olmamıştı bu arada. Tamam. Yaxşı. Başa salmaktan çok şey aslıdır. Ha. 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 Başa sal. Değerli redaktörüm. Demek? Eğer redaktör deyirim lan, cıqallıq eləyim. Allah'ım demeyim, yok demeyim. Cıqallıq eləyim. Çıxar kulağımda. Kulağa danışana. Saati da çıxar. Saati da çıxar. Kulağımı çıxarttım yaxşı. Mikrofonu da çıxar. Saati da çıxar. Tabi çıxar. Tabi çıxar. De göre yaxşı, danışmayın. Nesi yeməlidir? Hə də, o tamam. O nədir? Kauçuk seyredir ki, yeməli ki göstərdi sənə. Sən belə yiyirsən onu. Yiyəndən sonra Aa, köpürsən. Köpmənin qarşısını alan. Şüyüd. Uşağa vermişəm də, bilirəm, şüyüdün suyunu vermişəm körpəmə. Ha, şüyüd. Tapdın. Şüyüd görsən, ən azı, bəli. Sonra. Aa, yəqin ki, alətlərdəndir, düzdür mü? Hər hansı, bildim nə deyil onu, deyəcəm bu dəqiqə. Kəlbətin. Düz tapdın. Sən kitap taparsın. Bir dənə bunu da tapsan, qalib sənsən. Hə, de görək. Biz elə belə gəlmişdik. Mən başa salam ona. Müşfiq elə baxır ki, oxuya bilir görəsən. Başa sal. Buyur. Müşfiq. Müşfiq yoxsa müşfiq? Allah sizi güldürsün. Eyleşin diye öldürdüm. Gördüm bu neydi? Gördüm neydi? Hasan taptın. Taptın demiş bir gün. Çok rahat. Çok rahat idi gördün. Bir daha böyle. Biraz da taptın. Bir daha böyle. Gözümü aç bak tapacaksın. Aman Allah dilim kurudu valla sizinle birlikte. Eminim ki bizim kimi siz de bu kadar eğlenirsiniz. Ama bazı məqamlar var ki onları siz həmişe bilmelisiniz. Neyi bilmelisiniz o da mən bilmirəm. Onu bizim Gülnar bilir. Bilirsiniz mi? İzləyək mi birlikte? Daha sonra yeniden burada daha eğlenceli, daha pozitif, daha isti olacak. Biraz serinlenin yeni qayıdım. O yan Azərbaycandayı hələ ki. Yalnız evimizdə, mətbəximizdə deyil, eyni zamanda iş yerimizdə də sun gigiyena kağızları hər zaman bizim yanımızdadır. Zamanımızı daha çox keçirdiyimiz, çalışdığımız iş yerinin təmiz və səliqəli olması olduqca önəmlidir. İş yerində təmizliyə çox zaman ayıra bilməsək belə, bunun da asan üsulları var. Təbii ki, yenə də sun gigiyenik kağızları bizim köməyimizə gəlir. Kağız dəsmallarla qısa zamanda yaratdığımız təmizlik əhval-ruhiyyəmizi qaldıracaq. İşdə produktivliyimiz artacaq və əlbəttə ki, daha pozitiv köklənəcəyik. Bilirik ki, mikrob və bakteriyalar gözlə görünməsə də, yaşadığımız hər yerdə bizimlədir. Amma onlardan tam olmasa da, nisbətən qurtulmağın yolları da var. Ona görə də mətbəxdə, hamam otağında, hətta iş yerində belə bez dəsmallardan uzaq durmaq lazımdır. Onlar mikrobları özündə daşıyan və çoxaldan ən güclü vasitədir. Kağız dəsmalları isə bizi mikroblardan uzaqlaşdırmaqla bərabər, gigiyenik şəraitdə yaşamağımız üçün bir zəmin yaradır. Ofisin tozunun alınması, uzun zaman göz önündə olan ləkələrin tez zamanda silinməsi üçün sun gigiyenik kağızları əsl dost, əvəz olunmaz köməkçi sayıla bilər. Ofisdə iş zamanı xoşa gəlməz hallardan biri də, çay, su və digər mayələrin masaya və ya yerə dağılmasıdır. Yenə də bir neçə saniyəyə onu aradan qaldıra bilərsiniz. Təbii ki, kağız dəsmalları ilə. Onu da qeyd etmək lazımdır ki, sun kağız dəsmalları rahat, gigiyenik olmaqla yanaşı, həm də münasib qiymətə təklif olunur.
kağız dəsmalının yarım yarpağı ilə istədiyiniz nəticəni əldə etmək mümkündür. Həyatınızın hər anı sağlam olsun. Az qala girmişdim. Qara. Bu axanada müəllimlər insta sənə demişdim axı. Ha, nə olur? Cavablar çıxdı da. Bəli. Tarixə girmişəm. Ay, öpürəm sən. Mənim tarixçi qardaşım. Ara diski. Budağa deyirəm girirdim. Bahar təravətli gözəl gündür, az qalır insanı danışdırsın. Mənim sevgilim səksüb məndən, biri bizi lazımdır barışdırsın. Yar mənə
sarı yine boylansın. Toy məni sevsin yine kıskansın. Yar mənə sarı yine boylansın. Yine məni sevsin yine kıskansın. Kalbimiz eşkıyla alovlansın. Əğyar yandırsın alıştırsın. Kalbimiz eşkıyla alovlansın. Əğyar yandırsın alıştırsın. Dostlar eyleyim mənə bir çare. Xəyal eləyib məni əvvarə. Dostlar eyleyim mənə bir çare. Xəyal eləyib məni əvvarə. Səhər açılır günümü edir qarə. Gecə də gəlir yuxumu qarışdırsın. Səhər açılır günümü edir qarə. Gecə də gəlir yuxumu qarışdırsın. Geldi bahar bağlara bar gelsin. Bizim de ömrümüze bahar gelsin. Geldi bahar bağlara bar gelsin. Bizim de ömrümüze bahar gelsin. Benim de arzumdu ki yar gelsin. Eşkini kalbimde kızıştırsın. Ama benim yarım küsüb menden. Biri bize lazımdı barıştırsın. Bahar terabetli güzel gündü. Az kalır insanı danıştırsın. Benim sevgilimse küsüb menden. Biri bize lazımdı barıştırsın. Çok sağ olun. Barıştırmak lazımsa Ferda Xudaverdiyevna, Müşfik Şahverdiyev buradadırlar, yok. Biri barıştırsın. Elə bir dənə ürəkdən al, get barıştırsınlar. Bu arada dostlar, niyədən danışaq? Niyə? Ayın 16. Niyə danışaq? Niyə? Aslında ona görə gəlmişdik də. Martın 16-sı. İnşallah. Möhtəşəm bir filmin qala gecəsi olacaq. Sürpriz gecəsi olacaq. Həqiqətən möhtəşəm bir gecə olacaq. Ondan sonra Bakı Azərbaycanın, ümumiyyətlə ölkəmizin bütün kinoteatrlarında artıq gedib o filmi izləyə bilərsiniz. 16-sından olacaq, 15-idir qala. Qala sırf media işçiləri, dostlarımız, sənət dostlarımız. Bəs məni 16 dəvətləmişsən. Yox, sənə elə bir şey. Mən gec gəlim, mən. Sənə 5 manatlıq bilet veriləcək. Qabları yubada çağırır. 5 manatdır yəni. Saat yanlış, ucuz qiymətə həss edirəm. Hər kəsin cibinə uyğun inşallah ki, çoxları yazır, niyə belə bahadır, o qiymətləri biz təyin eləmini bilirəm, ailə var ki, 5 manat üçün böyük puldur. Amma istənilən halda, əgər imkan varsa, gedib öz filmlərimizi izləyin, dəstək olun ki, biz də ürəklənək və ondan da gözəllərini çəkək. İstənilən halda belə olur. Əslində belə baxanda 5 manatı gün ərzində o qədər yeri xərcləyirik ki, boş bir yeri xərcləyirik. Götür bir gedərik. Bu arada yerlərinizi bir elədin, ana, yan bayan. Cəmaat sonra deyir ki, bizi alladılar. Əslində gündüz 5 manatdır. Axşam seansları, altdan sonra 7 manatdır. 7 manatdır, amma mən bir şey deyim də, 7 manat, 5 manat əslində film üçün gedib baxıb, keyif almaq, əylənmək çox böyük bir məbləğ deyil. Baxın, bizim ad kafelərdə, belə çayxanalarda deyim, kafelərdə deyim, ən azından gedib orada çay içəndə, nə bilim, oturub orada qarını doldurursan, 3 saniq, 5 saniq çay içirsən, axırda ən azından 20 mat, 30 mat, 40 mat. 3 saatında 1 saat söhbət olur, 2 saatı qeybət olur. Qeybət olur, ya da otursan Instagramda, Facebookda. Amma burada gedib əylənirsən, gülürsən, keyif alırsan. Və Azərbaycan filminə dəstək olursan da, əlbəttə. Və eyni zamanda maraqlı anılar, yəni bax, birinci niyədə həqiqətən insanlar gülmüş, hətta bəzi o sözləri indiyə qədər hamısını dillər əzbərdir. Bu dəfə niyədə gülüşə qərq edəcəksiniz bizi? Ona əminliklə sözləri. Əl dəsmalı, cib dəsmalı ilə gələk gələndə. Allah zəhlətdə qərq eləyən. Bir dənə də onu da deyim ki, Fəruz müəllim sağ olsun, həqiqətən də. Çox aidiyyatsız qonaq olduğunu bir daha sınıfda getirdim. Səhər-səhər, yəni, doğrudan da. Sağ olun. Olur da, səhv düşəndə yerimiz adlı çox gözəl bir şey düşür yanına. Və istəyirəm mən. Amma sizin yerimizə zəhvə səhv düşmür. Bu arada ikisi bizi artıq çoxdandır ki, birlikdə gözləyirdilər.
Darıxmışlar ikisinizin. Çünkü ayrı-ayrı maşallah bir yer. Ama ikinizin sizin birlikte yeniden bir filmde canlandırmağınız. Hatta artık şayelere de stop koyursunuz ki biz düşman değiliz. Düz 10 biz, ildən sonra Niyanın ikinci hissəsidir. Biz de biraz yaş çoxalıb, çəki artıb. Ama bununla beraber təcrübə də artıb. Elbette ki. Mehriban vallahi həm yaxşı olar inşallah. Elə söhbət mehriban dostlardan düşmüşkən icazənizlə mənim də öz mehriban dəyərli dostlarım var ki, onlardan sizə bir ətraflı məlumat edin. Mən oxusam? Yox, Muram, danışıram. Mehriban dostlardan söhbət, mən bir mehriban dostlar mağazını. Nəzərinizə çatdırım ki, bu hal-hazırda əgər evinizdə mebel dəyişmək istəyirsinizsə, bir dənə kampaniya deyəcək, 1590 manata nə əldə etmək olar? Yataq otağı, qonaq otağı, yumuşaq divan kreslo dəsti, jurnal masası, müxtəlif hədiyələr, hamısı adla sayacaqsın, cəmi 28 ədəd, 1590 manata. Ulduz 14.41-ə yıq, çalıqlı elə günü bugün get. Bu dəqiqə, isti-isti. İllərdir Azərbaycan mebel sektorunda liderliyi qoruyub saxlayan Sağlıqlı şirkətindən daha bir möhtəşəm fürsət. Siz 28 parçadan ibarət qonaq və yataq otağı, yumuşaq mebel dəsti və jurnal masasını 2540 manata deyil, cəmi 1590 manata əldə edə bilərsiniz. Çatdırılma və quraşdırılma və mebellərə zəmanət. Dəyərli dostumuz Sağlıqlıdan sizə hədiyə. Ulduz 14.41-ə zəng edərək kampaniya haqqında məlumatı əldə edə bilərsiniz. Bax, inşallah bu gün səhərsə gecikdiniz dostlar gələndə. Amma siz əgər öz maşınınızla yox, Ulduz 91.11 ilə gəlsəniz, gecikməzdiniz. Həqiqətən qiymətli... Yığan kimlər, bəli Fərdan mənim, eşitdir sizi. Qiymətli münasib sürücülərinə isə söz ola bilməz. Bugünkü günümüz də bu qədər əyləncəli, pozitiv keçdi. Həqiqətən o qədər danışdıq, o qədər güldük ki, hələ mən güləcəm. Ayın 15-i martda inşallah qala gecədə, 16-sından sonra isə siz hamınız kinoteatrlarda. Niyə? Çünki niyə filmi olacaq? Bəli, bəli. Kinoteatrlarda inşallah gəlib izləyə biləcəksiniz. Üzünüz zövqlə gülsün, əzizlərim. Milli kinomuza dəstək. Təşəkkürlər. Pərviz, sonda sözü sənə verək də. Sənətkar, söz ustası. Başda gəlsin. Buyurun. Başlayın, vaxtımız gedir. Biz gərək bir-birinə dəstək ola, biz gərək bir-birinə dəstək ola, biz gərək bir-birinə dəstək ola, biz gərək bir-birinə dəstək ola. Qədrini hər vaxtı bilək, dərdimizi sərimizi birlikdə bölək, danışaq, şadlanaq, həm deyək gülək, Allah qoyma bizi sən kövrək ola, bizi ey Tanrı qoyma kövrək ola, biz gərək bir-birinə dəstək ola, biz gərək bir-birinə dəstək ola. Küsmüşüysə bir-biri ilə barışa, qaynıya bir-biri ilə qarışa. Biz gərək deyək güləy xoşlanışa, biz gərək deyək güləy xoşlanışa. Bu yaraşmaz bizə lal pəltək ola, bu yaraşmaz bizə lal pəltək ola. Biz gərək bir-birinə dəstək ola.